Həftənin üçüncü iş günündə TLSR-də hər birinizi xoş gördük əziz tamaşaçılarımız. Həmkarım Nərmin və TLSR komandası ilə gəlmişik ki, 3 saat ərzində bir-birindən maraqlı xəbərləri sizə çatdıraq. O cümlədən öz enerjimizi sizə ötürə bilək. Odur ki, gülüş dolu, əhval ruhiyyə dolu bir 3 saat sizi gözləyir. Sabahınız xeyirli olsun əziz tamaşaçılar. Sizə xoş bir gün arzulayırıq. Xeyirli xəbərlər eşitməyinizi arzulayırıq və 3 saat ərzində çalışacağıq ki, elə rəvan demişkən, bir-birinə maraqlı mövzular barədə sizi agah edək və həmçinin də elə gündəmdə olan mövzuları da əhatə edəcək və hər gün olduğu kimi artıq fevralın 1-idir. Yeni aya başlamışıq. Ümid edirik bu ayımız da uğurlu olar və hər gün olduğu kimi tarixdə hansısa bir hadisələr baş verir. Kimlərinsə doğum günü, anım günü. Gəlin görək tarixdə nələr baş verib, təqvimdə izləyək, daha sonra yenidən sizinləyik. ...1994-cü ilin fevralında erməni təxribatçı qrupu tərəfindən Bakı Dəmir Yol Vağzalında Kislovodsk-Bakı sərnişin qatarında terror aktı törədilib. 3 nəfər əlak olub, 20 nəfər yaralanıb. Aktyor və rejissor xalq artisti Lütfi Məmmədbəyovun xatirə gündü. O, 1927-ci il fevralın 6-sına doğulub. Böyük aktyorluq məktəbi keçmiş Lütfi Məmmədbəyov 1953-cü ilə yaratdığı xalq teatrına 40 ildən çox rəhbərli edib və adı teatr tarixinə şərəflə yazılan böyük aktyor nəsli yetişdirib. Akademik Milli Dram Teatrının səhnəsində bir neçə tamaşanın quruluşçu rejissoru, televiziyada 60-dan çox televiziya tamaşasının rejissoru olub. Respublikada ilk çox seyralı televiziya filmi olan İtkin Gəlinə Lütfi Məmmədbəyov quruluş verib. Azərbaycan müğənnisi və aktyoru Rüfət Mehdiyevin xatirə gündür. O, 1969-cu il iyulun 7-sində Bakıda doğulub. Azərbaycan Dövlət Universitetinin Geoloji-Coğrafiya Fakültəsində təhsil alıb. 1989-cu ildən musiqi ilə məşğul olub. Bir çox məşhur mahnıların müəllifidir. 2011-ci ildə vəfat edib. Amerikalı aktyor, kino ulduz və 1930-40-cı illərin Hollywood kralı adını daşıyan William Clark Gable 1901-ci ildə doğulub. 60-dan çox ekran əsərində rol alıb. Küləklə sovrulanan filmdə yaratdığı Red Butler obrazı daha məşhurdur. Bu, bir dəfə gecə baş vermişdi filmindəki roluna görə Oscar mükafatına layiq görülüb. Türk müğənni, bəstəkar, aktyor və prodüser Barış Manço'nun xatirə gündür. O, 1943-cü il yanvarın 2-sində Üsküdar'da doğulub. Musiqi kariyerasına Qalçara liseyinə başlayıb. Türkiyədə rock musiqisinin və Anadolu Kaya janrının qurucularındandır. Mahnıları dünyanın ondan çox dilinə tərcüm olunub. 7-dən 77-yə adlı televiziya proqramı ilə çox ölkəyə səfər edib. Məşhur aktyor Bruce Lee'nin oğlu Brandon Lee 1965-ci ildə Kaliforniyada dünyaya gəlib. Qısa sürən kariyerası boyu atasının yolu ilə gedib, kung-fu və döyüş filmlərinə rol alıb. Lazer əməliyyatı, kriminal qatil, kiçik Tokiyada qalmaqal kimi ekran əsərləri məşhurdur. Qarğa filminin çəkişləri zamanı tərəf müqabilinin atdığı atəş nəticəsində həyatını itirib. Argentinalı futbolçu Gabriel Batistuta 1969-cu ilə dünyaya gəlib. FIFA tərəfindən yaşayan ən yaxşı 125 futbolçu siyasında yer alıb. Batigol, kralşı ləqəbləri ilə tanınan hücumçu, İtaliya A seriyasında və Argentina yığılmasının heyətində ən çox qol vuran futbolçulardan biri kimi tarixə düşüb. Əziz tamaşaçılar, günümüzə başlamışıq və artıq fevralın ilk günündəyik və hər kəsi düşündürür ki, ümumiyyətlə, fevral necə keçəcək, bizə necə təsir göstərəcək. Ötən gündə xəbər vermişdim ki, fevral daha çox kariyera iş baxımından diqqətli olmağımızı və həmçinin sağlamlıq baxımından. Nəzərə alsaq ki, hazırda ətrafda hər kəs xəstədir, son bu viruslarla xəstədir və ona görə sağlamlıq baxımından da sağlamlığımıza diqqət yetirməliyik. Müəyyən bir xəstəliklərimiz olanda vaxtında üstünə düşməliyik. Və əsasən Nərmin də dedi kimi, fevral ayında müəyyən qədər sağlamlığımıza diqqət yetirməliyik. İşlə bağlı hansısa planlarımız varsa, onları mütləq reallaşdırın, təxirə salmayın. Əmin olun ki, bunun bəhrəsini ümumiyyətlə il ərzində siz görəcəksiniz. Təbii ki, müəyyən maniyalar olacaq bütün işlərdə olduğu kimi. Amma bu sizi ümiddən salmasın və bu bütün büclərə aiddir. Məhz fevral ayına bağlı olan belə deyir, proqnozlar bunu belə deyir. Və bugün üçün proqnozlar nə deyir, ümumiyyətlə, ulduzlar bizə nə deyir, başımıza nə gələcək? Gəlin bir yerdə izləyək. Qoç, bugün hadisələrdə proqnozlaşdırılmayan yeniliklər, qəfil xəbərlər ola bilər. Səfərlər və avia uçuşlar üçün məsləhətli gün deyil. Uzaq qohumlarla təmaslar, qıcıq, sinir, stres yarada bilər.
Buğa, qarışıq bir gündür. Hərəkətlərinizi məhdudlaşdırın. İnsanların gür olduğu yerlərdə olmamağa çalışın. Ətrafınızdakı insanlarla münasibətlər də gərginlik hissi olunacaq. Əkizlər, gələcəklə bağlı məqsədlərin müəyyənləşdirilməsi uğrunda mübarizə apara bilərsiniz. Müttəfiqləriniz arasında dəyişiklik ola bilər. İşgüzar həyatda və şəxsi münasibətlərdə yenilik gözlənilir. Xərçəng, bugün nə işlərinizdə, nə də münasibətlərinizdə eksperimentlərlə məşğul olun. Axşam saatlarında adamların az olduğu yerlərdə dolaşmayın. Başqalarına təzyiq və təsir göstərməyin. Şir, aktivliyi azaldın və plan üzrə hərəkət edin. İş yerində münaqişələr mümkündür. Günün ikinci yarısında qərar, tələb, açıqlama ilə ətrafınızdakı insanlara təsir edin. Qız, bugün planlaşdırılmamış xərclər və həmin səbəbdən ailə üzvləri və ya iş yoldaşları ilə mübahisələr yarana bilər. Bütün məsələlərdə inadkar olaraq öz fikrinizi yeritməyə çalışmayın. Belə davranış sizə qarşı ola bilər. Tərəzi, işgüzar münasibətlərdə çevriliş baş verə bilər. Yeniliklərin miqyası əvvəllər yaranmış şəraitdən və formalaşmış şərtlərdən asılıdır. Yeni təkliflər səslənərsə, düşünmək üçün tələsməyin. Əqrəb, bugün dahi təklifləriniz çətin ki dəyərləndirilsin. Ailə üzvlərinin sizi anlamamaları mübahisəyə səbəb ola bilər. Fiziki iş emosiyalarınızı qaydaya salacaq. Oğatan, dəyər verdiyiniz insanla münasibətləri qoruyun. Münaqişə yaranarsa tez barışmağa çalışın. Daha çox ev işi görün, valideynlərə baş çəkin. Oğlaq, bugün adi və rutin işlərlə məşğul olun. Risk etməyin, səfər və təmiri təxirə salın. Günün ideyaları maraqlı olsa da, onları reallaşdırmağa tələsməyin. Dolça, qəfil addım və yaxın adamla mühüm söhbət və ya etiraf istisna deyil. Çox işləməyin, ikinci dərəcəli işləri təxirə salmaq məsləhətdir. Aktivliyi azaldın, təhlükəli dövrün keçməsini gözləyin. Balıqlar, bugün intriqalar, heç də xoş olmayan təfərrüatlar üzə çıxacaq. Cari işlərə diqqəti artırın, səhvlərə yol verməyin, pul və maliyyə məsələlərində diqqətli olun. Sosial şəbəkələr üzərindən fəaliyyət göstərən onlayn mağazalara nə dərəcədə güvənmək olar? Bu cür mağazalara bank kartları məlumatlarını etibar edəkmi? Onlayn mağazaların mənfi və müsbət cəhətləri. Az sonra. 2009-cu ilin məhz bu günündə ilk dəfə test yayımı ilə efirə çıxdı bu televiziya. Söhbət Doğma İdman TV-dən gedir. Hansı ki, bugünə qədər bir-birindən maraqlı idman xəbərləri ilə, bir-birindən maraqlı verilişləri ilə artıq illərdir ki, sizin qarşınızdadır. İdman telekanalı Prezident İlham Əliyevin şəxsi təşəbbüsü ilə yaradılmışdı. 2009-cu ilə nəzər salsaq, ölkəmizdə hələ də bir o qədər də beynəlxalq idman yarışları keçirilməmişdi. Bir o qədər də düzdür, idman sahəsində müəyyən nailiyyətlərimiz var idi, amma bugün kimi deyil idi. Və o gün, məhz 2009-cu ildə idman telekanalının yaranmasına artıq ehtiyac var idi. Və onlar yarandı, bir çox beynəlxalq yarışların yayımçısı oldular. İlklərə imza attılar və elə biz də həmkarlarımızı buradan təbrik edirik. Yarandığı ilk gündən ölkənin idman siyasətini təbliğ etmək idi məqsədi. İllər keçib məqsəd yeni qalsa da, uğurları artıb Doğma Televiziyanın. Müxtəlif maraqlı idman proqramları ilə hər gün izləyicilərinin qarşısına çıxan İdman TV fəaliyyət yoluna daha bir halqa əlavə edir. Bugün yaranmasının 14-cü ilini tamamlayır. Vicdanla işləyərək bizim bütün yaradıcı kollektiv bu onlardan gözləntiləri qarşılığını verməyə layiq olmağa çalışıb. Bəli, iri miqyaslı yarışların yayımı bizim əsas prioritet məqsədlərimizdən biridir. Ona çox çalışırıq. Bu istiqamətdə də müəyyən işlər görmüşük və düşünürəm ki, lap yaxın zamanlarda bu cür xəbərlər olacaq. Biz artıq cüdo üzrə Qran Pri yarışları, Dünya Avropa çempionatlarının yayım hüququnu əldə eləmişik. Bundan başqa mini futbol üzrə dünya çempionatı da bizim efirimizdə olacaq. Amma bundan başqa milli çempionatlara gəlincə, aparıcı milli çempionatlar bu istiqamətdə işlər gedir və yaxın zamanlarda hesab edirəm ki, uğurla sonuçlanacaq.
Ümumilikdə müxtəlif növlər üzrə dünya, Avropa çempionatları, olimpiya təsnifat turnirləri, yüksək kateqoriyalı beynəlxalq yarışlar İdman TV ilə yayımlanıb. Yay olimpiya oyunları, ilk Avropa oyunları, İslam həmrəyliyi oyunları, futbol üzrə dünya çempionatı, UEFA Çempionlar Liqası, Avropa Liqası kimi əhəmiyyətli tədbirlər də məhz İdman TV vasitəsilə evlərimizin qonağı olub, həm də hər kəsə tanış o səslə. İndiyə kimi nə qədər yarışlardan reportajlar vermişik, nə qədər proqramlar hazırlamışıq, bunların sayı hesabı artıq itib. Dünya çempionatları, Avropa çempionatları, olimpiya oyunları, müxtəlif mötəbər beynəlxalq turnirlər. Bizim proqramlarımızda dünya idmanının əfsanələri qonaq olublar. Bax, bütün bunlar da, elə təkcə bizim öz idmançılarımızın qazandığı uğurlar, nə qədər sevə-sevə, ürəkdən təbliğ olunub. İnsanın inanmağa gəlmir. İdman TV artıq 14 il keçib. Bu illər ərzində əlbəttə biz həmişə deyirik ki, bizim işimizə tamaşaçılar, azarkeşlər, idman sevərlər qiymət verə bilər. Amma fikrimcə bu barədə biz nikbin ola bilərik. Mənə elə gəlir ki, tamaşaçıların, idman azarkeşlərinin, idman sevərlərinin idmana, idman proqramlarına, idman yarışlarına olan tələbatını ödəyə bilmişik. İdman televiziyasının hazırda xəbər simalarından birinin yanındayıq. Artıq bir qədər sonra tamaşaçılara idman xəbərlərini təqdim eləyəcək. Yanımda Həcər var. Həcər, salam. Səni də təbrik edirik bu günlə bağlı. Bax, idman televiziyasına çalışırsan illərdir. Nə fikirlərini necə ifadə edə bilərsən bu günlə bağlı? Salam, xoş gördük. Təbii ki, bugün bizim üçün özəli xüsusi gündür. Özümüzü daha yaxşı hiss eləyirik. Çünki bugün İdman Televiziyasının yaranmasını bildiyimiz kimi 14 illiyi qeyd olunur. Və mən burada artıq 3-cü ildir ki, artıq xəbər aparıcısı kimi fəaliyyət göstərirəm. Və eyni zamanda öz verilişlərim də, öz layihələrim də olur. Həcər, yəqin ki, tamaşaçılara da maraqlılar. İllərdir ki, dediyin kimi xəbər aparırsan. Bax, artıq efir başladı deyəndə hər dəfə həyəcan olur, yoxsa artıq o hissi, belə deyək, sənin üçün adiləşib? Əslində, hamı elə gəlir ki, illərlə çıxıramsa bu adiləşmə, amma mənim üçün heç vaxt adiləşmə, yəqin ki, heç vaxt adiləşməyəcək. Yenə deyirəm, işinə qarşı məsuliyyət, sevgi, diqqət varsa, bu heç vaxt sənin üçün adiləşə bilməz. Hazırda bütün Azərbaycana yayımlanan İdman TV 2015-ci ilin oktyabrın 12-sindən fasiləsiz, yəni 24 saatlıq iş rejiminə keçib. Bu da verilişlərin illik həcminin 6000 saatdan 9000 saata çatdırılması deməkdir. Bilura Mikayalı, Elxan Novruzov, Teleseher. Azərbaycana avtomobil idxalı azalır. Ötən il ölkəyə 74577 avtomobil gətirilib. Bunun əsas səbəbi nədir? Az sonra. Dünyada baş verən iqtisadi böhran bir çox sahələrə öz təsirini göstərir və əlbəttə ki, Azərbaycandan da yan ötmür. Və burada xüsusilə biz vurgulamalıyıq ki, ötən müddət ərzində ehtiyat hissələrinin idxal qiymətinin və təmir xərclərinin artırılması da elə sərnişin daşınmasında olan o maya dəyərinə də birbaşa təsir göstərir. Və məhz bu xərclərin artması ilə əlaqədar olaraq da daşıyıcı şirkətlər, yəni bu sərnişin daşıma üzrə qiymət dəyişdirilməsi ilə bağlı müraciət eləyiblər və bununla bağlı da elə tarif şurası müəyyən o qərarlar verib və bu qiymətlərin dəyişimində müəyyən dəyişikliklər baş verib və nədir? Gəlin bir yerdə izləyək. İctimai nəqliyyat xidmətləri göstərən daşıyıcı şirkətlər sərnişin daşıma xidmətlərinin tariflərinə baxılması təklifi ilə tarif şurasına müraciət ediblər. Qiymət tənzimlənməsinə zərurət, ehtiyat hissələrinin idxal qiymətinin və təmir xərclərinin artması, daşıyıcı şirkətlərin maliyyə vəziyyəti, avtobus parklarının yenilənməsi və xidmətin davamlılığının təmin edilməsi ilə bağlıdır. Ehtiyat hissələrin qiymətləri o qədər qalxıb ki, biz onun ötəsindən gələ bilmirik. Bizə tələb olunur ki, avtobusları yenilən, biz heç cürə maliyyə cəhətdən onu yeniləyə bilmirik. Yanacaq qiymətləri qalxmış 2018-ci ildən bəri. Aparılan müzakirələrdən sonra 10 qəpik artırılmaqla metroda sərnişin daşıma tarifi bir gediş üçün 40 qəpik, ölkə üzrə tarifin yuxarı həddi şəhər daxili avtobus marşrutlarında 40 qəpik, şəhər ətrafı və qəsəbələr arası avtobus marşrutları üzrə məsafədən asılı olaraq 40 qəpik 1 manat təsdiq edilib. Şəhərlər arası avtobus marşrutlarında isə tarifin yuxarı həddi 1 kilometr üçün 3 qəpik səviyyəsində müəyyən olunub. Bu 40 qəpik də hal-hazırdakı xərcləri ödəmir.
Ama bu qiymət artımı qismən də olsa fəaliyyətin bərpa olunmasına və dayanıqlı şəkildə davam etdirilməsinə şərait yaradılacaqdır. Təkliflərin dəyərləndirilməsi zamanı xidmətin dayanıqlılığının təmin olunması, istehlakçı ilə xidmət göstərənin maraqlarının uzlaşdırılması, iqtisadi əlverişlilik, müştəri məmnuniyyəti, xidmət səviyyəsinin yaxşılaşdırılması kimi amillər əsas götürülüb. Qeyd edək ki, 2022-ci ildə 170-i dövlət investisiyası, 85-i daşıyıcılar tərəfindən olmaqla ölkəyə ümumilikdə 255 ədəd avtobus gətirilib. Yeni avtobuslarla gündəlik 600 mindən çox sərnişin daşınır. Dizel yanacağının qiymət artımına görə dövlət tərəfindən nəqliyyatda sərnişin daşıma sahəsinə 4,3 milyon manat, pandemiyaya və davamlı fəaliyyətə görə isə 47,6 milyon manat maliyyə yardımı göstərilib. Son 4 ildə metroya ayrılan maliyyə yardımı isə 231 milyon manat təşkil edir. Azərbaycan Respublikasının Mülki Məcəlləsinin tələbinə görə ümumiyyətlə, miras əmlakının qəbulu iki formada həyata keçirilir. Qanun üzrə vərəsələrə keçir, eyni zamanda vəsiyyət üzrə vərəsələrə keçir. Qanun üzrə vərəsələr 5 növbədən ibarətdir. Yəni, birinci növbədə vəfat edən şəxsin uşaqları, doğumundan əvvəl mayası bağlanmış övlad, valideynləri və arvad ola bilir. Və bu formada 5 növbəli qaydasında gedir. Nənə, baba, dayı, xala və s. kimi şəxsin yaxın qohumlarını əhatə edir. Vəsiyyət üzrə vərəsəlik isə o halda yaranır ki, şəxs öz miras əmlakının hansısa bir kənar şəxsə və yaxud da ki, qanunla nəzərdə tutmuş vərəsələr dairəsinə vəsiyyət edir. Lakin ola bilir ki, miras əmlakın sahibi, yəni vəfat edən şəxs, nə vəfat edən şəxsin nə qanun üzrə vərəsəsi olmur və yaxud da ki, onların hamısı miras əmlakından imtina edir, nə də ki, vəsiyyət üzrə vərəsəsi olmur. Bu halda həmin əmlak dövlətin mülkiyyətinə keçir, yəni həmin hüquq artıq dövlət əldə edir. Qarabağımızda havaların həddindən artıq şaxtalı keçməsinə baxmayaraq, EKO könüllülər, qeyri-hökumət təşkilatlarının nümayəndələri artıq 51-ci gündür ki, Xankəndi-Laçın yolunda, Şuşa ərazisindən keçən Xankəndi-Laçın yolunda öz dinc etiraz aksiyalarını davam etdirirlər. Və burada biz elə görürük ki, rahat şəkildə sülh məramlılarının maşınları da keçir, yəni onlar üçün heç bir maniyələr törədilmir bu. Düzdür, zaman-zaman Ermənistan tərəfi bunu müxtəlif şovlaşdırsa da öz mətbuatında yenə yalanlar, bəli, yalanlar, uydurmalar, dezinformasiyalar yaratsalar da ki, biz onların qarşısını alırıq. Bütün bunlar əlbəttə ki, reallığı əks etdirmir, reallıq ortadadır. Dinc bir aksiyadır, bu insanlar 50 gündən artıqdır ki, sadədə dinc yolundan ekoloji terora yox deyirlər və özlərini, səslərini dünyaya çatdırmağa çalışırlar. Laçın-Xankəndi yolunda ekofəalların aksiyası davam edir. Yol humanitar məqsədlər üçün daim açıqdır. Aksiyanın növbəti günündə Beynəlxalq Qırmızı Xaç Komitəsinə və Rusiya sülh məramlılarına məxsus 60-dan çox nəqliyyat vasitəsinin keçidi təmin olundu. Qar yağır, amma elə geridə qalan 50 gündə olduğu kimi qarlı, şaxtalı havada aksiya iştirakçıları bir dəqiqə də olsun belə aksiyalarını, etirazlarını dayandırmadılar, dinç mübarizə və mücadilələrini dayandırmadılar. Azərbaycanın ətraf mühitinə, onun yeraltı, yerüstü sərvətlərinə, florasına, faunasına ziyan vuran talana qarşı biz son deyirik. Bu aksiyamızın məqsədi bundan ibarətdir ki, əgər biz bugün bu aksiyanı davam elətdirdik ki, bizim ekoloji cinayətə, ekoloji terrora son qoyulsun. Biz bunu bugün etməsək, gələcək nəsillər bizi bunu bağışlaya bilməz. Ekoloji cinayətə son!
Bakıdan gələn gənclər də bizə öz hədiyələrini təqdim etdilər. Biz də onlara çox təşəkkürlər edirik bu hədiyələrə görə. Onların da bu Gənclər Günü ərəfəsindəki Gənclər Günü bayramını təbrik edirik. Bugün bizə gənclərlə dəstək olundu, bizə sovqat paylandı, Gənclər Günü ərəfəsindəyik, təbrikləkdir. Həqiqətən də bu bizə çox xoş oldu, şad olduq, bir-birimizi təbrik etdik. Yəni ölkənin hər yerindən bizə dəstək var və bu bizim üçün çox qürur vericidir. 51 gündür davam edən aksiya artıq öz nəticəsini göstərir. Qanunsuz yüklərin əraziyə daşınmasının qarşısı alınır. Dünya ictimaiyyətinin, eləcə də xarici medianın diqqəti Qarabağda törədilən ekoloji terrora cəlb edilir. Təsadüfü deyil ki, artıq 3-cü dəfədir aksiyanın keçirildiyi əraziyə əcnəbi jurnalistlər gəlir. Bu dəfə Çex Respublikasından media nümayəndələri Laçın-Xankəndi yolunda keçirilən aksiyanı müşahidə etdilər. Yeri gəlmişkən, Regional İnkişaf İctimai Birliyi və Azərbaycan Könüllü Təşkilatları İttifaqı tərəfindən Gənclər Günü münasibəti ilə Şuşada təşkil edilən tədbirdə də aksiyanın gələcək nəsillər üçün örnək olduğu vurgulandı. Tədbirdə iştirak edən gənclər də öz növbəsində fəaliyyət göstərdikləri təşkilatlarda ötən dövr ərzində görülən işlər, həyata keçirilən layihələr, əldə etdikləri təcrübələr barədə danışdılar. Bu tədbirin Şuşada keçirilməsi də ekofəalların aksiyasına bir dəstək oldu. Laçın-Xankəndi yolunda keçirilən aksiya iştirakçıları tələbləri yerinə yetirilməyənə dək mövqelərindən bir addım da geri çəkilməməkdə israrlıdırlar. Azərbaycan ayaqdır, sərvətin həyat ayaqdır. Bizim əhval ruhiyyəmiz yüksəkdir, çünki biz vətən uğrunda buradayıq, vətənimiz üçün buradayıq, vətəndə törədilən ekoloji terrora son demək üçün buradayıq. Hava şəraiti burada tez-tez dəyişir, lakin bu dəyişkinlər bizdə heç bir ruh düşkünlüyü yaratmır. Biz öz mövqeyimizdə qətiyib, biz öz yerimizdə əmin dayanmışıq. Atabat torbaqlarımızdakı ekoloji cinayətə son verilənə qədər buradan bir addım da geri addım atmayacaq. Son zamanlar biz görürük ki, bəzən telefonumuza, mobil telefonumuza müəyyən bir SMS gəlir ki, zamansız, faizsiz gəlib rahat şəkildə kredit götürə bilərsiniz və müəyyən astronomik bəzən də orada məbləğlər olur, təkliflər olur, amma burada da gedirsən həmin banka və görürsən ki, tutaqam, müəyyən bir məbləğə qədər sizə o zamansız krediti verə bilərlər. Amma bir digər tərəfdən isə artıq məbləğ böyüdücə həm zamın tələb olunur, həm də kimsə sənə, yəni belə deyək, arxa durmalıdır bu işdə. Və bu zaman biz dostumuza, tanışımıza, qohumumuza müraciət edirik ki, gəl bəs mənə zamin dur. Amma burada məsələ burasındadır ki, biz bəzən zamin dursaq da həmin o dostumuz, tanışımız bizi aldada da bilir. Bəzən elə olur ki, pul ödəmir. O zaman nə baş verir? Ümumiyyətlə, zamin duran insanın hansı öhdəlikləri var bankın qarşısında, hansı hüquqları var? İndi sizlə birgə tanış olacaq. Banklar və bank olmayan kredit təşkilatları vətəndaşlara zaminsiz kreditlər təklif edirlər. Lakin bu, müəyyən məbləğə qədər verilən kreditlərə şamil edilir. Əksər hallarda kredit təşkilatları 5-10 min manatdan artıq məbləğ üçün təminat, adətən zamin tələb edirlər. Bu isə zamin duran şəxslərə müəyyən öhdəliklər yaradır. Birinə zamin durmuşdum kreditlə bağlı, lakin o kreditləri vaxtı-vaxtı ödəmədiyinə görə mən bir də kimsə zamin durmayacağam. Zamin durmuşam, amma indiyən kimi heç bir zərərini görməmişəm. Həmin şəxslər mənə hələ ki təhlükəyə atmayıblar hələ ki. Yox, bu təbii ki durmaq düzgün deyil. Çünki hərdən ən yaxın insanlar da belə görürsünüz ki, hansısa bir məsuliyyətsizlik eləyir, yayınır və bu da sənin adın üçün problem olur. Gələcəkdə özün üçün kredit götürəndə müəyyən problemlərə gətirib çıxardır. Ona görə düzgün deyil mənə gəlir ki, məsəl zamin durmaq. Hə, yox, zamin durmamışam. Belə də tanıdığım insana da diyana bilərəm zamin, yəni bildiyim insansa dura bilərəm zamin, elə də yəni pis bir şeydir. Hədə təhlükəyə atırlar, yəni ki, arxanda durmaya da bilər, sənin sözündən qaça bilər, səni təhlükədə qoyar, darda qoyar. Ona görə də lazım deyil. Amma zəmanət verməklə də iş bitmir. Məsələ burasındadır ki, əksər banklar və ya kredit təşkilatları borc alandan həyatını sığortalamağı da tələb edirlər. Əslində isə qanunvericilikdə belə bir tələb yoxdur. Bankların bu tələbi qoymaqda məqsədi vətəndaş vəfat etsə və ya əmək qabiliyyətini itirsə, borcu ilk növbədə sığorta şirkətindən almaqdır. Yox, əgər borc alanın həyat sığortası olmasa, krediti zamin qaytarmalıdır. Zaminlik iki formada olur. Birgə məsuliyyət qaydasında və subsidiar məsuliyyət qaydasında. Lakin Azərbaycanda formalaşmış təcrübə ki, bu bir çox dünya ölkələrində də belədir. Fiziki şəxslər istehlak kreditləri üzrə digər şəxslərə zamin olaraq
iştirak etdikdə, o zaman müqavilələrdə banklar birgə məsuliyyət qaydasını müəyyən edirlər. Birgə məsuliyyət qaydası isə o deməkdir ki, bank kredit götürən şəxsə qarşı hər hansı bir tələb irəli sürdükdə, eyni müddətdə və eyni qaydada da zaminə qarşı da dərhal eyni addımları ata bilər. Əgər kimsə zaminliyə razı olursa, bu öhdəlik onun mərkəzləşdirilmiş kredit reyestrindəki tarixçəsinə düşür. İqtisadçı ekspert Eyyub Kərimli deyir ki, kredit götürən şəxslə onun zamini eyni statusda olur. Vətəndaş borcu ödəyə bilmədiyi halda borc zamindən tələb edilir. Zaminlik kreditorlarla eyni öhdəlik və eyni vəzifələrə malikdir. Belə ki, gələcəkdə kreditor krediti ödəmədiyi halda bütün öhdəliklər zaminə yönəldilir və zamin həmin kreditə kreditor qədər cavabdehdir. Hətta kreditor rəhmətə getsə belə, onun belə deyə, öhdəlikləri yenə zaminə keçir. Əgər kreditorun vərəsəliyi və ya hər hansı bir mülkiyyəti digər şəxsə keçməyibsə, zamin kreditor qədər həmin kreditə cavabdehdir. Ekspertlər müqavilə bağlayarkən şərtlərini diqqətli oxumağı, həmin müqavilənin onun üçün nə qədər əlverişli olmasını diqqət yetirməyi tövsiyə edirlər. Bundan başqa Azərbaycanda yalnız 20-25 illik müddətə verilən ipoteka kreditlərində zaminə ehtiyac olmur. Nilufər Səlim, Zaur Haşımov, Tele Səhər. Sosial şəbəkələr üzərindən fəaliyyət göstərən onlayn mağazalara nə dərəcədə güvənmək olar? Bu cür mağazalara bank kartları məlumatlarını etibar edəkmi? Onlayn mağazaların mənfi və müsbət cəhətləri. Az sonra. Növbəti sujetimiz, əziz tamaşaçılar, Bakıya ən yaxın olan Dağlıq rayonundan söhbət gedəcək. Bu söhbət Xızıdan gedir ki, Bakıdan cəmi 70 km məsafədə yerləşir. Fikirləşirsən ki, çox yaxındır, əsrarəngiz təbiəti var, gözəlliklər var. Bir çoxlarımız oraya istirahətə getmişik, amma bu 21-ci əsrdə Bakıdan bir o qədər də uzaqda olmayan Xızıda elə problemlərlə üzləşirik ki, bəzən hətta mən də təəccübləndim yəni bunu biləndə. Belə bir vaxtda Xızıda cəmi 2 aptek fəaliyyət göstərir, 2 əczacı fəaliyyət göstərir. Yəni, ola bilər indi Xızı insanları biraz o dağ havası olsun, bəlkə biraz gec-gec xəstələnirlər bu səbəbdən bilmirəm. Amma hər nə olur olsun, 2 aptek nədir? Yəni, hesab elə ki, həmin apteklərdə də dərman çatışmır və bu bir tərəfə qalsın da kəndlərdə heç tip məntəqələri yoxdur. Və bundan bağlı olan problemlər də məhz baxın, bu virusla bağlı son günlərdə hər kəs xəstələnir. Bu insanlar Xızıdan dursun gəlsin ya Bakıya ya da digər rayonlara gələ getsinlər ki, bir dərman alıb gəlsinlər. Halbuki Bakıdan bir saat, saat yarım uzaqbaşı məsafədə uzaqlıqdadır. On 7 min əhalisi olan Xızıda ötən ilə qədər cəmi bir aptek olub, o da rayon mərkəzində. Tələbat böyük olduğundan 2022-ci ildə Altağac qəsəbəsində daha bir aptek açılıb. Beləliklə, rayon üzrə cəmi 2 aptek və 17 min sakin. Buna da şükür deyib, rayondakı digər çətinlikləri araşdırmaq istəyirdik ki, öyrəndik əczaxanaların fəaliyyəti sakinləri qani etmir. Aptekiniz var? Var, o təbabat yoxdur. Xəstəm mən bugünkü gündə xəstəyəm, dərdimə təbabat tapa bilmirəm ki. Sizə lazım olan dərmanı necə tapırsınız? Ancaq Sumbatda. Avtobus vasitəsilə, zəng edirik sərnişinlə, tapşırıq avtobusun sürücüsünə, bəli, alır, getirir, gəlir. Yoxdur da burada özü çəkiliş aparırsınız apteklərin görürsünüz ki, apteklər yox, apteki görürsünüz ki, nə vəziyyətdir orada aptek. Orada aptekdə dərman nə gecək? Orada nol kripsin bir dərman yoxdur. Sakinlərin narazılığını Xızı şəhərindəki aptekin işçiləri də haqlı hesab edirlər. Sağ olun. Sizdə burada bax pambıqdır, bintdir. Yəni ümumiyyətlə təmin pambığımız var, amma ki bindimiz yoxdur, qutarıb. Niyə yoxdur? Depodan gözləyirik dəlik ki gələsidir. Dərman məsələlərinə, yəni dərman preparatları necə var mı kifayət qədər? Dərman depodan az göndərirlər bizə. Eyni vəziyyət Altağacdakı aptekdə də yaşanır. Rayonun ikinci apteki Altağac qəsəbəsindədir. Altağac qəsəbəsinin mərkəz hissəsində gördüyünüz kimi aptek fəaliyyət göstərir. Ümumiyyətlə, Altağac qəsəbəsi böyük ərazini əhatə edir. Əhali sayı da çoxdur. Həm buranın əhalisi üçün, həm Altağacdan yuxarıdakı kəndlər üçün bu xidmət göstərilir. Yolların qarlı buzlu olmasına baxmayaraq, Qızıl Qazma, Yarımca və s. kəndlərin sakinləri məhz bura üst tuturlar.
Amma Xızıda tiblə bağlı çətinlik təkcə apteklərin sayı, dərman azlığı ilə bitmir. Sakinləri narahat edən daha bir məsələ bir çox kənddə tibb məntəqələrinin yoxluğu və ya müasir tələblərə cavab verməməsidir. Belə yaşayış məntəqələrindən biri də Fındıqandır. Köhnədən kənddə tibb məntəqəsi olub. Təqribən 10 il bundan əvvəl, 10 il müddətində çalışmayan bir tibb məntəqəsidir. Bu 2 gündə bir dəfə dərman bir oran açılmış. Bu 101 nəfər ailə başçısının körpəsi var, böyüyü var, kiçiyi var ancaq buna yardım göstərməlidir. Yoxdur. Fındıqanda niyə tibb məntəqəsi bağlanıb? Suala Xızır rayon mərkəzi xəstəxanasından belə cavab verildi. Orada tibb məntəqəsi olması üçün əhalinin sayı 700 nəfərdən çox olmalıdır. Və əhalinin sayı orada az olduğunu nəzərə alaraq və orada həkim olmadığını, həkim tibb işçisi olmadığına görə hal-hazırda orada Xızır rayon mərkəzi xəstəxanası tərəfindən xidmət göstərilir. İstəyir uşaqların isbari dispanseri. Yəni tibb məntəqəsi, tibb məntəqəsi hazırda fəaliyyətə deyil. Hazırda tibb məntəqəsi orada fəaliyyət göstərmir. Aptek məsələsini isə Xızır rayon icra hakimiyyətindən aydınlıq gətirdilər. Bildirildi ki, cəmi 2 aptekin olması problemlərə yol açmır. Dərman çatışmazlığına gəlincə qeyd edilib ki, bu məsələ araşdırılacaq. Hər sahədə olduğu kimi könüllülərin sırasında da gənclərə rast gəlir. Ümumiyyətlə, könüllülük deyəndə ilk ağlımıza gələn gənclərdir. Və onlar, könüllülər bütün sahələrə belə deyək, öz dəstəyini göstərirlər. Bəli, dəstəyini göstərirlər və burada xüsusilə biz vurğulamalıyıq Formula 1 yarışları. Bilirik ki, ölkəmizdə artıq 7-ci dəfə bu il 28-30 aprel tarixlərində 7-ci dəfə Azərbaycan Qran Prisi keçiriləcək. Biz beynəlxalq yarışlarımızı onlarsız düşünə bilmərik. Həqiqətən də çox çətin olar və bu məqamda könüllülərin üzərinə çox böyük məsuliyyət düşür. Düzdür, könüllülərin burada müəyyən qədər çox ciddi əhəmiyyəti var. Həmçinin bu beynəlxalq yarışların da könüllülərin həyatında əhəmiyyəti var və bu il 1500-ə yaxın könüllü cəlb olunub Formula 1 Qran Prisi üçün və onlar əllərindən gələni eləyəcəklər. O cümlədən burada həmçinin təcrübə də əldə eləyəcəklər. Formula 1 üzrə Azərbaycan Qran Prisinin təşkilatçılıq işlərinə ümumilikdə 1500 könüllünün cəlb olunması planlaşdırılır. Müraciət edənlərin sayı çox olduğundan seçim zamanı ən yaxşı namizədlərə üstünlük veriləcək. Müsahibə mərhələsindən uğurla keçənlər insan resursları, işçi qüvvəsi, media əməliyyatları, tamaşaçı xidmətləri, şəhər əməliyyatları, ofis əməliyyatları, havalimanı əməliyyatları və digər istiqamətlərə yönləndirilir. Bakı Şəhər Halqası Akademiyası könüllülərin yarışlara yüksək səviyyədə hazırlanması ilə yanaşı hər il olduğu kimi onların peşəkar inkişafına da xüsusi diqqət göstərir. Bakı şəhər halqası olaraq könüllərin, gənclərin inkişafına böyük önəm veririk və bu istiqamətdə çox sayılı işlər görülür. Könüllərin arasında daimi sorğu keçirdirik və bu sorğuya əsasən onlar üçün maraqlı tədbirlər həyata keçirilir. Hal-hazırda biz könüllərin inkişaf proqramı üzərində çalışırıq və nəticə olaraq maraqlı müzakirələr, maraqlı görüşlər, dövlət nümayəndələri ilə böyük şirkət rəhbərləri ilə təşkil olunur. Könüllülər müxtəlif sahələri əhatə edən təlimlərdə iştirak edərək yeni biliklər qazana və fikir mübadiləsi apara biləcəklər. Gənclərdə komanda ruhunu artırmaq və kollektivlə işləmək bacarığını inkişaf etdirmək məqsədi ilə müxtəlif tədbirlərin təşkilində nəzərdə tutulub. Belə tədbirlər isə öz növbəsində sosiallıq yaradaraq onlara yeni dostlar tapmağa kömək edəcək. Formula 1 könüllüsü olmaq və bu könüllüyün verdiyi müxtəlif təcrübələr və bizim üçün özümüzün mənfi müsbət tərəflərimizi inkişaf etdirmək və buna bələd olmaq, yaxından komanda işi ilə tanış olmaq, müxtəlif xarici dövlətlərdən olan könüllərlə əlaqədə olmaq, bunların hər biri həyatımızın nəinki bu hissəsində, bundan sonrakı hissələrində də qazandırdığı ən böyük təcrübələrdəndir. 4 ildən çoxdur aktiv könüllü fəaliyyəti göstərirəm və bu müddət ərzində çoxlu onlarla, yəni beynəlxalq və yerli tədbirlərdə aktiv könüllü qismində iştirak etmişəm. Bu müddət ərzində çoxlu sayda dostluqlar, unudulmaz xatirələrlə dolu günlər və əlaqələr qurmuşam. İlk dəfə yadına qeydiyyatdan keçdiyim an dostum mənə məsləhət görmüşdü. Qeydiyyat falan başlama müddətini bildim, başlama vaxtını. Ondan sonra qeydiyyatdan keçdim və uğurla bütün
Mərhələdən keçdikdən sonra könüllü kimi fəaliyyətimə başladım. Könüllü kimi fəaliyyətimə başladım, çox məmnunam. İnanılmaz bir xatirələr, yeni dostluqlar qazandım, yeni təcrübələr qazandım. Könüllüyə namizədlər ən azı 16 yaşında olmalıdır. Onların ingilis dilini yaxşı səviyyədə bilmələri arzu ediləndir. Formula 1 Azərbaycan Grand Prix-si isə bu il 28-30 aprel tarixlərində keçiriləcək. Günnar İlqarqızı, Sədrəddin Mirzəyev, Telesəhər. Ümumiyyətlə, 90-cı illərdən sonra mədə xorasının əsas səbəbkəri Helicobacter pylori idi. Tapıldıqdan sonra ümumiyyətlə inqilab baş verdi və başa düşüldü ki, bəli, bu xəstəlik, yəni ki, tüpürcə vasitəsilə belə keçə bilir və ona görə də biz çox vaxt həyat yoldaşın birində tapanda o birisinin yoxlanmasını istəyirik. Əsas 3 metod var hansından o yoxlama olur. Yəni bu tənəffüs testidir, endoskopiya zamanı götürümüz bir aptatdır və nəcisdə yoxluyuruq və beləliklə də tapılanda hər ikisi müalicə alınır və bununla da sağalınır. Sabahınız xeyirli olsun, əziz tamaşaçılar. Teleseherin ikinci saatında hər birinizə xoş gün arzuluyuruq. Xoş xəbərlər, xeyirli xəbərlər eşitməyinizi arzuluyuruq və biz davam edirik. Çalışacağıq ki, növbəti iki saat ərzində də sizə gündəmdə olan bir-birindən maraqlı mövzular barədə xəbər verək. Artıq həftənin üçüncü iş günüdür, fevralın biridir və yeni bir aydır. Bu yeni ayda hər birinizə işlərinizdə uğurlar, ruzu bərəkət arzuluyuruq və arzuluyuruq ki, elə əhval ruhiyyəniz həmişə yaxşı olsun. Yaxşı olması üçün də elə Teleseheri izləyin, biz çalışacağıq əlimizdən gələn qədər sizə o enerjimizi ötürə bilək. Bəli, Teleseherin artıq ikinci saatında, bu saatda da bir-birindən maraqlı süjetlərimiz var, o cümlədən qonaqlarımız olacaq və bütün bunları izləyə biləcəksiniz. Amma hər gün olduğu kimi, bugün də tarixdə müxtəlif hadisələrlə yadda qalıb, tarixdə nələr baş verib, gəlin təqvimi izləyək. ...1994-cü ilin fevralında erməni təxribatçı qrupu tərəfindən Bakı Dəmir Yol Vağzalında Kislovodsk-Bakı sərnişin qatarında terror aktı törədilib. 3 nəfər həlak olub, 20 nəfər yaralanıb. Aktyor və rejissor Xalq Artisti Lütfi Məmmədbəyovun xatirə günü. O, 1927-ci il fevralın 6-sına doğulub. Böyük aktyorluq məktəbi keçmiş Lütfi Məmmədbəyov 1953-cü ilə yaratdığı Xalq Teatrına 40 ildən çox rəhbərlik edib və adı teatr tarixinə şərəflə yazılan böyük aktyor nəsli yetişdirib. Akademik Milli Dram Teatrının səhnəsində bir neçə tamaşanın quruluşçu rejissoru, televiziyada 60-dan çox televiziya tamaşasının rejissoru olub. Respublikada ilk çox seyralı televiziya filmi olan İtkin Gəlinə Lütfi Məmmədbəyov quruluş verib. Azərbaycan müğənnisi və aktyoru Rüfət Mehdiyevin xatirə gündür. O, 1969-cu il iyulun 7-sində Bakıda doğulub. Azərbaycan Dövlət Universitetinin Geoloji-Coğrafiya Fakültəsində təhsil alıb. 1989-cu ildən musiqi ilə məşğul olub. Bir çox məşhur mahnıların müəllifidir. 2011-ci ildə vəfat edib. Amerikalı aktyor, kino ulduz və 1930-40-cı illərin Hollywood kralı adını daşıyan William Clark Gable 1901-ci ildə doğulub. 60-dan çox ekran əsərində rol alıb. Küləklə sovrulanan filmdə yaratdığı Red Butler obrazı daha məşhurdur. Bu, bir dəfə gecə baş vermişdi filmindəki roluna görə Oscar mükafatına layiq görülüb. Türk müğənni, bəstəkar, aktyor və prodüser Barış Manço'nun xatirə günüdür. O, 1943-cü il yanvarın 2-sində Üsküdar'da doğulub. Musiqi karyerasına Qalçara liseyinə başlayıb. Türkiyədə rock musiqisinin və Anadolu Kaya janrının qurucularındandır. Mahnıları dünyanın ondan çox dilinə tərcümə olunub. 7-dən 77-yə adlı televiziya proqramı ilə çox ölkəyə səfər edib. Məşhur aktyor Bruce Lee-nin oğlu Brandon Lee 1965-ci ildə Kaliforniyada dünyaya gəlib. Qısa sürən karyerası boyu atasının yolu ilə gedib, kung-fu və döyüş filmlərinə rol alıb. Lazer əməliyyatı, kriminal qatil, kiçik Tokiyada qalmaqal kimi ekran səhərləri məşhurdur. Qarğa filminin çəkişləri zamanı tərəf müqabilinin atdığı atəş nəticəsində həyatını itirib. Argentinalı futbolçu Gabriel Batistuta 1969-cu ilə dünyaya gəlib. FIFA tərəfindən yaşayan ən yaxşı 125 futbolçu siyahısında yer alıb. Batigol, Kral Şil ləqəbləri ilə tanınan hücumçu İtaliya A seriyasında və Argentina yığmasının heyətində ən çox qol vuran futbolçulardan biri kimi tarixə düşüb. Azərbaycana avtomobil idxalı azalıb. Ötən il ölkəyə 74.577 avtomobil gətirilib.
Bunun əsas səbəbi nədir? Az sonra. Əziz tamaşaçılar, artıq qeyd etdiyimiz kimi bugün 1 fevral tarixidir. Fevralın 1-ci gününü yaşayırıq. Ümid edirik ki, hər kəsə düşərli bir ay olar. Və elə geri gəlmişkən deyirlər ki, astroloqlar da vurğuluyurlar ki, fevralda bir çox işlərimizə, ümumiyyətlə, kariyera baxımından, iş baxımından diqqət yetirməliyi, həll olunmamış işlərimizi həll etməliyik və ən əsası da sağlamlığımıza diqqətlə yanaşmalıyıq. Əgər müəyyən xəstəliklər var, narahatlıqlar varsa, vaxtında onun üstünə düşmək lazımdır. Fevral ayında həmçinin kimin hansı işlə bağlı hər nə planı varsa mütləq şəkildə onu reallaşdırın, təxirə salmayın. Çünki bu sizə gələcəkdə ciddi uğur gətirəcək, ümumiyyətlə il ərzində. Artıq 2023-cü ilin daha belə ruzi bərəkətli olacağı gözlənilir, elə proqnozlar verilir və artıq fevral ayından bağlı da bu proqnoz verilib. Bəs bugün başımıza nələr gələcək, ulduzlar bizə nə vəd eləyir, gəlin bürcləri izləyək. Qoç, bugün hadisələrdə proqnozlaşdırılmayan yeniliklər, qəfil xəbərlər ola bilər. Səfərlər və avia uçuşlar üçün məsləhəti gün deyil. Uzaq qohumlarla təmaslar, qıcıq, sinir, stres yarada bilər. Buğa, qarışıq bir gündür. Hərəkətlərinizi məhdudlaşdırın. İnsanların gür olduğu yerlərdə olmamağa çalışın. Ətrafınızdakı insanlarla münasibətlər də gərginlik hiss olunacaq. Əkizlər, gələcəklə bağlı məqsədlərin müəyyənləşdirilməsi uğrunda mübarizə apara bilərsiniz. Müttəfiqləriniz arasında dəyişiklik ola bilər. İşgüzər həyatda və şəxsi münasibətlərdə yenilik gözlənilir. Xərçəng, bu gün nə işlərinizdə, nə də münasibətlərinizdə eksperimentlərlə məşğul olun. Axşam saatlarında adamların az olduğu yerlərdə dolaşmayın. Başqalarına təzyiq və təsiri göstərməyin. Şir, aktivliyi azaldın və plan üzrə hərəkət edin. İş yerində münaqişələr mümkündür. Günün ikinci yarısında qərar, tələb, açıqlama ilə ətrafınızdakı insanlara təsir edin. Qız, bugün planlaşdırılmamış xərclər və həmin səbəbdən ailə üzvləri və ya iş yoldaşları ilə mübahisələr yarana bilər. Bütün məsələlərdə inadkar olaraq öz fikrinizi yeritməyə çalışmayın. Belə davranış sizə qarşı ola bilər. Tərəzi, işgüzar münasibətlərdə çevriliş baş verə bilər. Yeniliklərin miqyası əvvəllər yaranmış şəraitdən və formalaşmış şərtlərdən asılıdır. Yeni təkliflər səslənərsə, düşünmək üçün tələsməyin. Əqrəb, bugün dahi təklifləriniz çətin ki dəyərləndirilsin. Ailə üzvlərinin sizi anlamamaları mübahisəyə səbəb ola bilər. Fiziki iş emosiyalarınızı qaydaya salacaq. Oğatan, dəyər verdiyiniz insanla münasibətləri qoruyun. Münaqişə yaranansa tez barışmağa çalışın. Daha çox ev işi görün, valideynlərə baş çəkin. Oğlaq, bugün adi və rutin işlərlə məşğul olun. Risk etməyin, səfər və təmiri təxirə salın. Günün ideyaları maraqlı olsa da, onları reallaşdırmağa tələsməyin. Dolça, qəfil addım və yaxın adamla mühüm söhbət və ya etiraf istisna deyil. Çox işləməyin, ikinci dərəcəli işləri təxirə salmaq məsləhətdir. Aktivliyi azaldın, təhlükəli dövrün keçməsini gözləyin. Balıqlar, bugün intriqalar, heç də xoş olmayan təfərrüatlar üzə çıxacaq. Cari işləri diqqəti artırın, səhvləri yol verməyin, pul və maliyyə məsələlərində diqqətli olun. Əziz tamaşaçılar, avtomobil bazarından xəbərimiz var. Çox maraqlıdır ki, Rəvan, əgər 2021-ci ildə nəzərə alsaq ki, pandemiya dövrü idi və bir çox ölkələrdə sərhədlər bağlı idi, müəyyən dünyada belə deyək, tədarük zənciri ilə bağlı müəyyən problemlər yaşanırdı. Amma buna baxmayaraq, ötən il, artıq 2022-ci ildə avtomobil idxalında 21-ə nisbətən xeyli azalma müşahidə olunur. Bu azalmanın da müxtəlif səbəbləri var. Dünya bazarında gedən inflyasiya, ümumiyyətlə bu qiymətlərin bahalanması, həmçinin də bahalaşması, o cümlədən bu avtomobillərə də gəlib öz təsirini göstərir. Həmçinin burada vurğulamalıyıq ki, Rusiya-Ukrayna müharibəsidir ki, avtomobil bazarı, ümumiyyətlə Azərbaycanın avtomobil bazarı Rusiyada istehsal olunan avtomobillərdən formalaşırdı. Əksəriyyəti olmasa da bir hissəsi artıq uzun illərdir ki, bəli, biz onlarla həmçinin çalışırdıq, yəni gəlirdi, amma artıq buna da tələbat azalıb. Bəs bunun səbəbi nədir? Nə üçün bu idxalın belə deyim, rəqəmi aşağı düşüb, hansı səbəblər var? Əslində, pis də deyil, ehtiyac olan qədər gəlməsi yaxşıdır, müəyyən qədər tıxacıların çoxalmasına səbəb olmasın deyə. Amma yenə də hansı səbəblər var, bizə də maraqlı, gəlin bir yerdə izləyək.
Azərbaycana avtomobil idxalında azalma müşahidə edilir. Kimi gətirilən avtomobillərin sayını 2-3 ədəd indirir, kimi də nəqliyyat vasitələrinin gətirilməsi işini dayandırır. Yeni avtomobillərdə vətəndaşların tələbatı daha çox olub. Deməli, mühərrik həcmi təxminən 2500 kub santimetr olan avtomobillərə, segmentdə krossoverlərə üstünlük olub, ekoloji təmiz nəqliyyat vasitələri ilə maraqlanırlar, hibridlə maraqlanırlar, elektromobillə maraqlanırlar. Bu avtomobillər iqtisadi cəhətdən onlara uyğundursa, ciblərinə uyğundursa, ala bilirlərsə alırlar. İkinci avtomobil bazarında ötən il ərzində mühərrik həcmi yüksək olan, deməli 3000 kub santimetrdən daha çox olan avtomobillərə tələb bir qədər azalıb. Gözlənilənlərdən fərqli olaraq, ölkəyə idxal olunan kiçik mühərrikli avtomobillərin sayında da azalma var. Bunun da başlıca səbəbi Rusiyada istehsalın dayandırılmasıdır. Rusiyada istehsal edilən, Rusiyada istehsal olan avtomobil şirkətlərinin belə deyə bağlanması idi öz müəssisələrinin. Adətən Azərbaycan MDB məkanının üzvü olduğuna görə və burada da mallara rüsum olmadığına görə nəticə etibarilə Rusiyada istehsal edilən avtomobillər daxili bazara daha ucuz qiymətə gəlirdi və bu da alışları stimullaşdırırdı. Yəni Rusiyadakı şirkətlərin, Rusiyadakı avtomobil şirkətlərinin məlum səbəblərdən işlərini dayandırması və yaxud da azaltması Azərbaycana ixracı da azaltdı. Ötən il ümumilikdə Azərbaycana 74577 avtomobil idxal edilib. Bu da 2021-ci illə müqayisədə 16617 ədəd və ya 18,2% azdır. Nəzrin Malik, Fərid Ələkbəli, Teleşəhər. Sosial şəbəkələr üzərindən fəaliyyət göstərən onlayn mağazalara nə dərəcədə güvənmək olar? Bu cür mağazalara bank kartları məlumatlarını etibar edəkmi? Onlayn mağazaların mənfi və müsbət cəhətləri az sonra. Bir də görürsünüz, Instagramda gəzirik və yaxud da ki, tutaq ki, digər sosial şəbəkələri bir nəzər yetiririk, orada yazırlar ki, məsəl üçün, gelib bir mağazada gördüyüm bir brend əyəqqabını və yaxud da ki, köynəyi, məsəl üçün, 100 manatsa yazır, gəl 15 manata götür, apar. Və bunun qarşılığında deyir ki, heç nə lazım deyil, sadəcə kartını atır, deyir ki, bura pul at. Pulu atırsan, sonra adamı tapa bilmirsən, o belə ciddi problemlər saxlayır. Bəli, bəzən elə problemlərlə rastlaşırıq və məsəl üçün deyirlər ki, metro stansiyalarının qarşısında həmin mallarımızı belə paylayırıq. Bizdə mağaza ancaq onlayndır. Xüsusilə bu, sən vurğuladığın kimi Instagramın üzərində bu həyata keçirilir. Və, amma burada hətta bildirirlər ki, pulu əvvəldən ödəməlisiniz. Bəzən də olur ki, tutaqım, hansısa bir əşyadan xoşun gəlir, pulu əvvəlcədən ödəməlisin, amma mal sənə gələcək 14-15 gündən sonra. Yəni, bu kimi hallarla da rastlaşırıq və 14-15 gündən sonra sən o insanı tapacaqsanmı, tapmayacaqsanmı, bu da müəyyən bir sual doğurur. Ümumiyyətlə, onlayn alışveriş edərkən, yəni, belə deyə, yerli platformalarda, onlayn alışveriş edərkən biz nə dərəcədə o insanlara inana bilərik və burada hansı risklər var indi biləcəyik? Evdən çıxmadan, heç yerə getmədən, mağaza axtarmadan istədiyimiz məhsul qapımıza qədər çatdırılır. Alışverişi bizim üçün əl çatan edənsə elektron ticarətdir. Üstünlükləri belədir ki, evdən çıxmadan istədiyin bir şey sifariş verə bilirsən. Bəzən xəstə olursan, gedə bilmirsən, evdə otur-otur onu sifariş verirsən. Bu çox yaxşı bir şeydir. Instagramda zadda olur onlayn alışverişlər, səhifələrdən girib. İstədiyimiz hər şeyi tapa bilirik yanı. Çox yaxşıdır, həm də sərfəlidir. İnsanlar çox rahatlıqla alışveriş edə bilir. Onlayn alışverişdə kartla ödəniş eləmək olar və həmin qaydada da müxtəlif bonuslar əldə etmək olar. Məsələn, cashback və s. Elektron ticarət daha çox çeşidi sürətli çatdırılmanı özündə birləşdirir. Onlayn mağazalar müxtəlif sosial şəbəkələr üzərindən xidmət göstərir. Yəni, burada çatdırılma məntəqəsi olduğu üçün məhsullar sırf ambardan birbaşa bizim məntəqəyə gəlir və eləsi də var ki, deyir, yox, mən bunu canlı şəkildə görməliyəm və ondan sonra bunu alıb istifadə eləməliyəm. Onu gördüm, bunları biz bura dəvət edirik. Gəlirlər bizdən məhsula baxırlar, onun tam keyfiyyəti barəsində anlayışları olur.
Elə mütəxəssislər də tövsiyə edirlər ki, daimi müştərisi olduğunuz səhifələrdən onlayn alış-veriş edin. Çünki nə qədər üstün cəhəti olsa da, elektron ticarətində öz təhlükələri var. Bəli, onlayn alış-verişin ən böyük çətin tərəfi ondan ibarətdir ki, burada böyük bir, biz buna fraud deyirik, yəni aldatma hallarını özbəöz qalırlar insanlarımız. Saxta saytlar olur, insanların kart məlumatlarını oğurlayır və s. Artıq istehlakçılar da gün keçdikcə artıq daha çox məlumata sahib olurlar, daha çox məlumatlanırlar və onlar güvənilir saytı, güvənilir olmayan saytdan seçə bilirlər. Yəni bir istehlakçıları biz təkrar internet alış-veriş edəndə alış-veriş elədiyi saytın güvənilir olub-olmadığına müddət şəkildə yoxlamasını tövsiyə edirik. Digər tərəfdənsə, bəzən internet resurslarına yerləşdirilən məhsulun rəngi, ölçüsü, keyfiyyəti real həyatdakından fərqli olur. Bu da alıcının onlayn ticarətə olan inamını zəiflədir. Keyfiyyətli xidmət və sürətli çatdırılma isə elektron ticarətdə sadəcə istehlakçının yox, həm də sahibkarın qazancıdır. Aysel Məmmədli, Çinarə Vaqif, Emin Tağıyev, Telesəhər. Telesərin sosial eksperimenti bu dəfə də çox maraqlı olacaq. Mən bunu sadəcə xidmət almaq istəyirdim. Onun yox, üçün. Vallahi yoxdur. Özü bunu 10 manat deyil. İndi siz kimə versəz alıda bilərlər. Görmə qabiliyyəti məhdud olan şəxs paytaxt sakinlərini sınadı. Bu sınaqdan kimlər uzaq çıxdı? Az sonra. Azərbaycan Respublikasının Mülki Məcəlləsinin tələbinə görə ümumiyyətlə miras əmlakının qəbulu iki formada həyata keçirilir. Qanun üzrə vərəsələrə keçir, eyni zamanda vəsiyyət üzrə vərəsələrə keçir. Qanun üzrə vərəsələr 5 növbədən ibarətdir. Yəni birinci növbədə vəfat edən şəxsin uşaqları, doğumundan əvvəl mayası bağlanmış övlad, valideynləri və arvad ola bilər. Və bu formada 5 növbəli qaydasında gedir. Nənə, baba, dayı, xala və s. kimi şəxsin yaxın qohumlarını əhatə edir. Vəsiyyət üzrə vərəsəlik isə o halda yaranır ki, şəxs öz miras əmlakının hansısa bir kənar şəxsə və yaxud da ki, qanunla nəzərə tutmuş vərəsələr dairəsinə vəsiyyət edir. Lakin ola bilir ki, miras əmlakın sahibi, yəni vəfat edən şəxs, nə vəfat edən şəxsin nə qanun üzrə vərəsəsi olmur və yaxud da ki, onların hamısı miras əmlakdan imtina edir, nə də ki, vəsiyyət üzrə vərəsəsi olmur. Bu halda həmin əmlak dövlətin mülkiyyətinə keçir, yəni həmin hüquq artıq dövlət əldə edir. Əziz tamaşaçılar, hazırda ənənəvi bir rubrikamızı sizə təqdim edəcək. Söhbət sosial eksperimentdən gedir ki, burada müəyyən bir belə deyək, səhnələr qurulur, qabaqcadan düşünülmüş səhnələr qurulur və ətraf insanların reaksiyasını yoxlayırıq. Bu dəfə nə baş verib? Bu dəfə də elə digər belə deyim, bölümlərdə olduğu kimi həm yenə maraqlı bir mövzu tapılıb və mövzu bundan ibarətdir ki, bir gənc yaxınlaşır, onun görmə məhdudiyyəti var və deyir ki, mənə bu pulu xırdalayın və xahiş edir və o əlində 10 manat olduğunu düşünür. Amma əslində əlində 20 manatdır. Yaxşı, o pulu verəndə görə yerli sakinlər, insanlar ona deyirmi ki, ay qardaş, əlindəki 10 manat deyil, 20 manatdır. Yəni burada haradasa insanları bir qədər dürüstlüyüdə, onların nə qədər vicdanları belə sızlayır o anlarda, bunu yoxlamışıq. Gəlin birlikdə izləyək.
Prosto iznaşını götürmüşsünüz ki, necə? Yoxdur da ayrı pulum. Sizə pul lazımsa, mən 8 mağda verə bilərəm. Mən bunu prosto sadəcə xırdalanmaq istəyirdim, onun yok, üçün. Yox, valla yoxdur. Özü də bunu 10 mağda deyil. İndi siz kimə versəz, avlada bilərlər. Aha, başa düşdüm. Çox sağ olun, minnətlərim sizə. Yola sağlık sizə arasın. Yox, çox sağ olun. Hanım, mən sizə çox üzr istəyirəm. Bu, Azərbaycan televiziyası sosial eksperiment idi. Kameralarımızın biri orada çəkir, biri də bu oradadır. Çox sağ olun, minnətlərim sizə, sağ olun. Reaksiyalarınıza görə çox sağ olun. Çox sağ olun, dayıcan. Tələsər davam edir əziz tamaşaçılarımız. Bildiyimiz kimi bu il artıq Formula 1-in növbəti Qran Prisi keçiriləcək və burada çox əhəmiyyətli olan insanlar var bu işin reallaşmasında. Bu da könüllülərdir. Ümumiyyətlə könüllülər dedikdə nədənsə deyil, elə reallıq budur. Ağlımıza ilk gənclər gəlir. Çünki könüllülük fəaliyyəti ilə əsasən gənclər məşğul olur və elə insanlar var ki, hətta bax məsəl üçün Formula 1 olsun, orada birinci dəfə deyil, bir neçə il arda könüllü qismində iştirak edir. Və burada əsas məsələ, baxın, Formula 1-də nə qədər könüllülərin işi vacibdirsə, o cümlədən könüllülərin də gələcək həyatında Formula 1-in rolu çox mühümdür. Çünki onlar gələcəkdə işə düzələndə deyə biləcəklər ki, bax, belə bir beynəlxalq yarışda mən müxtəlif işlər üzrə könüllü olmuşam və əlbəttə bunun faydaları da olacaq və elə növbəti sürətimiz də məhz bu haqdadır. Formula 1 üzrə Azərbaycan Qran Prisinin təşkilatçılıq işlərinə ümumilikdə 1500 könüllünün cəlb olunması planlaşdırılır. Müraciət edənlərin sayı çox olduğundan seçim zamanı ən yaxşı namizədlərə üstünlük veriləcək. Müsahibə mərhələsindən uğurla keçənlər insan resursları, işçi qüvvəsi, media əməliyyatları, tamaşaçı xidmətləri, şəhər əməliyyatları, ofis əməliyyatları, havaliman əməliyyatları və digər istiqamətlərə yönləndirilir. Bakı Şəhər Halqası Akademiyası könüllülərin yarışlara yüksək səviyyədə hazırlanması ilə yanaşı hər il olduğu kimi onların peşəkar inkişafına da xüsusi diqqət göstərir. Bakı şəhər halqası olaraq könüllərin, gənclərin inkişafına böyük önəm veririk və bu istiqamətdə çox sayılı işlər görülür. Könüllərin arasında daimi sorğu keçirdirik və bu sorğuya əsasən onlar üçün maraqlı tədbirlər həyata keçirilir. Hal-hazırda biz könüllərin inkişaf proqramı üzərində çalışırıq və nəticə olaraq maraqlı müzakirələr, maraqlı görüşlər, dövlət nümayəndələri ilə böyük şirkət rəhbərləri ilə təşkil olunur. Könüllülər müxtəlif sahələri əhatə edən təlimlərdə iştirak edərək yeni biliklər qazana və fikir mübadiləsi apara biləcəklər. Gənclərdə komanda ruhunu artırmaq və kollektivlə işləmək bacarığını inkişaf etdirmək məqsədi ilə müxtəlif tədbirlərin təşkilində nəzərdə tutulub. Belə tədbirlər isə öz növbəsində sosiallıq yaradaraq onlara yeni dostlar tapmağa kömək edəcək. Formula 1 könüllüsü olmaq və bu könüllüyün verdiyi müxtəlif təcrübələr və bizim üçün özümüzün mənfi müsbət tərəflərimizi inkişaf etdirmək və buna bələd olmaq, yaxından komanda işi ilə tanış olmaq, müxtəlif xarici dövlətlərdən olan könüllərlə əlaqədə olmaq, bunların hər biri həyatımızın nəinki bu hissəsində, bundan sonraki hissələrində də qazandırdığı ən böyük təcrübələrdəndir. 4 ildən çoxdur aktiv könüllü fəaliyyəti göstərirəm və bu müddət ərzində çoxlu onlarla, yəni beynəlxalq və yerli tədbirlərdə aktiv könüllü qismində iştirak etmişəm. Bu müddət ərzində çoxlu sayda dostluqlar, unudulmaz xatirələrlə dolu günlər və əlaqələr qurmuşam. İlk dəfə yadımda qeydiyyatdan keçdiyim an dostum mənə məsləhət görmüşdü. Qeydiyyat falan başlama müddətini bildim, başlama vaxtını. Ondan sonra qeydiyyatdan keçdim və uğurla bütün mərhələdən keçdikdən sonra könüllü kimi fəaliyyətimə başladım. Könüllü kimi fəaliyyətimə başladığıma çox məmnunam. İnanılmaz bir xatirələr, yeni dostluqlar qazandım, yeni təcrübələr qazandım. Könüllüyə namizədlər ən azı 16 yaşında olmalıdır. Onların ingilis dilini yaxşı səviyyədə bilmələri arzu ediləndir. Formula 1 Azərbaycan Qran Prisi isə bu il 28-30 aprel tarixlərində keçiriləcək. Gülnar İlqarqızı, Sədrəddin Mirzəyev, Teleseher. Ümumiyyətlə, 90-cı illərdən sonra mədə xorasının əsas səbəbkəri Helicobacter pylori idi. Tapıldıqdan sonra ümumiyyətlə inqilab baş verdi və başa düşüldü ki, bəli,
Bu xəstəlik, yəni ki, tüpürcə vasitəsilə belə keçə bilir və ona görə də biz çox vaxt həyat yoldaşının birində tapanda o birisinin yoxlanmasını istəyirik. Əsas 3 metod var hansından o yoxlama olur. Yəni bu tənəffüs testidir, endoskopiya zamanı götürümüz biopsiyadır və nəcisdə yoxluyuruq və beləliklə də tapılanda hər ikisi müalicə alınır və bununla da sağalınır. Kredit götürənlərə zamin duran şəxslər nələrə diqqət etmək vacibdir? Zaminliyin hansı öhdəlikləri var? Hansı hallarda zaminlikdən imtina mümkündür? Az sonra. Oturursan bir də görürsən ki, mobil telefonuna bir SMS gəldi və ya zəng gəlir ki, onlayn kredit sifariş edin, zaminsiz, faizsiz, rahat şəkildə gəlib əldə edə bilərsiniz. İndidən öz məlumatlarınızı göndərin, gəlin pulunuzu götürün. Gedirsən, məlumatları göndərirsən. Daha sonra deyirlər ki, banka yaxınlaşdın və burada müəyyən nüanslar çıxır ki, heç sən demə, burada zaminsiz deyil, yəni müəyyən məbləğə qədər verirlər. Müəyyən məbləğdən sonra artıq zamin də tələb edirlər. Ümumiyyətlə, baxdığımız o reklamların tam əksi bizim qarşımıza çıxır. Yəni, burada başqa bir şey deyirlər, gəlsən başqa bir şey qarşına çıxır. Və burada məsələ nədir? Məsəl üçün, gəlirsən, deyirsən ki, mənə bu miqdarda pul lazımdır, mütləq şəkildə sizdən zamin tələb edirlər. Sizə müraciət edirsiniz zaminə, tutaq ki, zamin də sizin özünüzsünüz və bu məqamda artıq zaminin ortada müəyyən öhdəlikləri olur. Məsəl üçün, tutaq ki, mən pulu vermədim, o pulun müəyyən bir hissəsini siz mi ödəməlisiniz? Zaminin hansı öhdəlikləri var? Yeri gəlmişkən, burada bəzən olur ki, elə bank təşkilatları var ki, səndən sığorta, həyat sığortası belə tələb edirlər. Müxtəlif tələblər olur. Yəni, düzdür, qanunvericiliyi ilə zamindən tələb edirlər. Xeyr, zamindən yox. Səndən həm zamin tələb edirlər, həm də həyat sığortası tələb edirlər ki, birdən sənin başına bir iş gələr, zamin də ödəməsə, həyat sığorta şirkəti sənin pulunu ödəsin. Yəni, işlərini bu qədər belə ehtiyatda tuturlar. Ehtiyatda saxlayırlar və bu zaman zaminlərin müəyyən bir problemlərlə üzləşirlər. Onların hansı öhdəlikləri var, hansı hüquqları var, yəni bir yerdə xəbərdar olaq. Banklar və bank olmayan kredit təşkilatları vətəndaşlara zaminsiz kreditlər təklif edirlər. Lakin bu, müəyyən məbləğə qədər verilən kreditlərə şamil edilir. Əksər hallarda kredit təşkilatları 5-10 min manatdan artıq məbləğ üçün təminat, adətən zamin tələb edirlər. Bu isə zamin duran şəxslərə müəyyən öhdəliklər yaradır. Bir də zamin durmuşdum kreditlə bağlı, lakin o kreditləri vaxtı-vaxtı ödəmədiyinə görə mən bir də kimsə zamin durmayacam. Zamin durmuşam, amma indiyən kimi heç bir zərərini görməmişəm. Həmin şəxslər mənə hələ ki, təhlükəyə atmayıblar hələ ki. Yox, bu təbii ki, durmaq düzgün deyil. Çünki hərdən ən yaxın insanlar da belə görürsünüz ki, hansısa bir məsuliyyətsizlik eləyir, yayınır və bu da sənin adın üçün problem olur. Gələcəkdə özün üçün kredit götürəndə müəyyən problemlərə gətirib çıxardır. Ona görə düzgün deyil, mənə gəlir ki, məsələn, zamin durmaq. Yox, zamin durmamışam. Belə də tanıdığım insana da diyana bilərəm zamin, yəni bildiyim insansa dura bilərəm zamin, elə də yəni pis bir şeydir. Hədə təhlükə atırlar, yəni ki, arxanda durmaya da bilər, sənin sözündən qaça bilər, səni təhlükədə qoyar, darda qoyar. Ona görə də lazım deyil. Amma zəmanət verməklə də iş bitmir. Məsələ burasındadır ki, əksər banklar və ya kredit təşkilatları borc alandan həyatını sığortalamağı da tələb edirlər. Əslində isə qanunvericilikdə belə bir tələb yoxdur. Bankların bu tələbi qoymaqda məqsədi vətəndaş vəfat etsə və ya əmək qabiliyyətini itirsə, borcu ilk növbədə sığorta şirkətindən almaqdır. Yox, əgər borc alanın həyat sığortası olmasa, krediti zamin qaytarmalıdır. Zaminlik iki formada olur. Birgə məsuliyyət qaydasında və subsidiar məsuliyyət qaydasında. Lakin Azərbaycanda formalaşmış təcrübə ki, bu bir çox dünya ölkələrində də belədir. Fiziki şəxslər istehlak kreditləri üzrə digər şəxslərə zamin olaraq iştirak etdikdə, o zaman müqavilələrdə banklar birgə məsuliyyət qaydasını müəyyən edirlər. Birgə məsuliyyət qaydası isə o deməkdir ki, bank kredit götürən şəxsə qarşı hər hansı bir tələb irəli sürdükdə, eyni müddətdə və eyni qaydada da zaminə qarşı da dərhal eyni addımları ata bilər. Əgər kimsə zaminliyə razı olursa, bu öhdəlik onun mərkəzləşdirilmiş kredit reyestrindəki tarixçəsinə düşür. İqtisadçı ekspert Eyyub Kərimli deyir ki, kredit götürən şəxslə onun zamini eyni statusda olur. Vətəndaş borcu ödəyə bilmədiyi halda borc zamindən tələb edilir.
Zaminlik kreditorlarla eyni öhdəlik və eyni vəzifələrə malikdir. Belə ki, gələcəkdə kreditor krediti ödəmədiyi halda bütün öhdəliklər zaminə yönəldilir və zamin həmin kreditə kreditor qədər cavabdehdir. Hətta kreditor rəhmətə getsə belə onun belə deyək öhdəlikləri yenə zaminə keçir. Əgər kreditorun vərəsəliyi və ya hər hansı bir mülkiyyəti digər şəxsa keçməyibsə, zamin kreditor qədər həmin kreditə cavabdehdir. Ekspertlər müqavilə bağlayarkən şərtlərini diqqətli oxumağı, həmin müqavilənin onun üçün nə qədər əlverişli olmasını diqqət yetirməyə tövsiyə edirlər. Bundan başqa Azərbaycanda yalnız 20-25 illik müddətə verilən ipoteka kreditlərində zaminə ehtiyac olmur. Nilufər Səlim, Zaur Haşımov, Tele Səhər. Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. Teleserin 3-cü saatındasınız. Hər birinizə gözəl əhval, ruhiyyəli, ruzu bərəkətli və belə gözəl xəbərlərlə dolu bir gün arzulayırıq və üstəlik fevralın 1-idir, yeni bir ay başlayıb. Bu, hər kəsə də xüsusi bir enerji versin. Əziz tamaşaçılar, Teleseri izləyirsiniz, 3-cü saatımızdır və hazırda biz artıq xəbər vermişdik ki, Qarabağımızda havalar həddindən artıq şaxtalı, buzlu keçir. Amma buna baxmayaraq, eko könüllülər, qeyri-hökumət təşkilatlarının nümayəndələri, deməli, Laçın-Xankəndi yolunun şəhərindən keçən hissəsində öz dinc aksiyalarını artıq 52-ci gündür ki, davam etdirirlər və biz hazırda Şuşaya bağlanacaq. Həmkarımız Elnur Tofiq oradadır və ən son məlumatları ondan əldə edəcək. Elnur, sabahın xeyir, eşidirik səni, buyur, söz səndədir. Salam, sabahınız xeyir olsun, Rəvan, sabahınız xeyir, Nərmin. Sizi Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindən salamlayıram. Bəli, artıq bugün fevral ayının 1-i, aksiyaların isə 52-ci günüdür. 52 gündür fasiləsiz olaraq... Məhz Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Yolun hər iki istiqamətində, elə bizim hazırda dayandığımız Xankəndi və yolun əks istiqamətində, Laçın istiqamətində demək olar ki, 24 saat fasiləsiz olaraq, bax bu gördüyünüz mənzərə sərgilənir. Ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri, QT nümayəndələri ərazilərimizdə törədilən ekoloji terrorun mütləq şəkildə dayandırılmasını tələb edirlər. Baxmayaraq ki, hava şəraiti çox kəskin dəyişir burada, qar yağır, şaxta olur, elə bu saat daha şaxtalı hava hökm sürür. Amma bütün bu hava şəraiti aksiya iştirakçılarının əhval ruhiyyəsinə heç də mənfi təsir göstərmir. Onlar elə ilk gündə olduğu kimi öz etirazlarını bildirirlər, tələblər irəli sürməkdə davam edirlər. Düzdür, artıq 52-ci gündəyik, amma hələ də onların tələbləri yerinə yetirilməmiş qalır. Ümumiyyətlə, aksiya dinc aksiya olduğundan gün ərzində buradan avtomobillərin keçidini də biz müşahidə edirik. Ümumilikdə ötən gün 70 avtomobil aksiyanın keçirildiyi yerdən heç bir maniyə olmadan hərəkət etdi. Bildirim ki, avtomobillər hamısı humanitar yükləri daşıyan və humanitar məqsədli avtomobillərdir və onların keçidi üçün aksiya iştirakçıları şərait yaradır. Ümumilikdə həmin avtomobillərdən 8-i Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus, digərləri isə ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobillər oldu və bildirim ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobillərində erməni əsilli vətəndaşları da görmək mümkündür. Elə ötən gündə Xankəndinin Laçın istiqamətinə 7 erməni əsilli vətəndaş hərəkət etdi, amma avtomobillər geri dönərkən onların səsində yalnız bir erməni əsilli vətəndaş var idi. Amma artıq 52 gündür ki, bu humanitar məqsədli avtomobillərin hərəkətinə şərait yaradılsa da, qanunsuz yüklərin daşınması ümumiyyətlə dayandırılıb elə aksiya iştirakçılarının sayəsində. Daha bir nailiyyət isə əraziyə xarici jurnalistlərin gəlməsidir və artıq bir 10 gün bundan öncə həm İtaliya, İspaniya, Britaniya, Macaristan, Rusiya, Türkiyə, Gürcüstan, Kanada kimi ölkələrdən jurnalistlər gəlmişdi. Daha sonra Fransadan jurnalistlər gəlmişdi. Artıq ötən gün Çex Respublikasından məhz aksiyanın keçirildiyi yerə
xarici jurnalistler səfər etdi və burada reportajlar hazırladı. Demək olar ki, artıq aksiya iştirakçılarının səsləri bəzi kütləvi informasiya vasitələrinin marağındadır və onlar da əraziyə gəlirlər. Düzdür, hələ tələblər ödənməyib, amma aksiya iştirakçılarının tələbləri yerində qalmaqdadır və onlar da bildirirlər ki, tələblər yerinə yetirilənə qədər bu dinç mübarizə mücadilələri davam edəcək. Gün hələ yeni başlayır, qarşıda xəbər saatlarımız var. Çalışacağıq ki, yeni məlumatları canlı bağlantılarımızla, xəbər saatlarında tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər. Sözü yenidən sizə buraxırıq. Nərmin, Rəvan. Təşəkkürlər Elnur. Bəli, ən son xəbərləri bizə Elnur çatdırdı, həmkarımız oradadır. Ümumiyyətlə gün ərzində Azərbaycan televiziyasında məhz bu aksiya ilə bağlı müxtəlif hər gün xəbərlər çatdırılır və bütün xəbər buraxılışlarında bu məlumat verilir və həqiqi və real məlumatlar bunlardır. Baxmayaraq ki, düşmən müxtəlif cəhdlərlə, yenə dezinformasiyalarla, yalan uydurmalarla bu xəbərləri dünyaya çatdırmağa çalışsa da məhz Azərbaycandan bu real xəbərləri Azərbaycan televiziyasından izləyə bilər. Əziz tamaşaçılar, digər xəbərimiz isə sizə avtomobil bazarındandır. Avtomobil idxalı ilə daha dəqiq desək bağlıdır. Ümumiyyətlə, son dövrlər, dünyada baş verən proseslər elə bu sahəyə də təsir göstərib. Çox maraqlıdır ki, pandemiya dövründə, yəni 2021-ci ildə avtomobil idxalı daha yüksəkdi. Amma ona nəzərən 2022-ci ildə burada 16 mindən artıq gerilməmə baş verib. Yəni, avtomobil idxalı azalıb və buna da bir neçə səbəb təsir göstərir. Birinci səbəblərdən biri ötən ilə baş verən Rusiya-Ukrayna müharibəsi haradasa məncə götürülə bilər. Digər bir səbəb dünyada gedən müəyyən bu bahalaşma da istər-istəməz avtomobil bazarına da öz təsirini göstərir. Balıcılıq qabiliyyəti də biraz orada inmiş ola bilər. Amma daha ətraflı, daha dəqiq elə gəlin növbəti sürəti izləyək, orada məlumat əldə edək. Azərbaycana avtomobil idxalında azalma müşahidə edilir. Kimi gətirilən avtomobillərin sayını 2-3 ədəd endirir, kimi də nəqliyyat vasitələrinin gətirilməsi işini dayandırır. Yeni avtomobillərdə vətəndaşların tələbatı daha çox olub. Deməli, mühərrik həcmi təxminən 2500 kub santimetr olan avtomobillərə, segmentdə krossoverlərə üstünlük olub, ekoloji təmiz nəqliyyat vasitələri ilə maraqlanırlar. Hibridlə maraqlanırlar, elektromobillə maraqlanırlar. Bu avtomobillər iqtisadi cəhətdən onlara uyğundursa, ciblərinə uyğundursa, ala bilirlərsə alırlar. İkinci avtomobil bazarında ötən il ərzində mühərrik həcmi yüksək olan, deməli 3000 kub santimetrdən daha çox olan avtomobillərə tələb bir qədər azalıb. Gözlənilənlə fərqli olaraq, ölkəyə idxal olunan kiçik mühərrikli avtomobillərin sayında da azalma var. Bunun da başlıca səbəbi Rusiyada istehsalın dayandırılmasıdır. Rusiyada istehsal edilən, Rusiyada istehsal olan avtomobil şirkətlərinin belə deyə, bağlanması idi öz müəssisələrinin. Adətən Azərbaycan MDB məkanının üzvü olduğuna görə və burada da mallara rüsum olmadığına görə nəticə etibarilə Rusiyada istehsal edilən avtomobillər daxilə bazara daha ucuz qiymətə gəlirdi və bu da alışları stimullaşdırırdı. Yəni, Rusiyadakı şirkətlərin, Rusiyadakı avtomobil şirkətlərinin məlum səbəblərdən işlərini dayandırması və yaxud da azaltması Azərbaycana ixracı da azaltdı. Ötən il ümumilikdə Azərbaycana 74577 avtomobil idxal edilib. Bu da 2021-ci illə müqayisədə 16617 ədəd və ya 18,2% azdır. Nəzrin Malik, Fərid Ələkbəli, Telesəhər. Ümumiyyətlə, 90-cı illərdən sonra mədə xorasının əsas səbəbkəri Helicobacter pylori idi. Tapıldıqdan sonra ümumiyyətlə inqilab baş verdi və başa düşüldü ki, bəli, bu xəstəlik, yəni ki, tüpürcə vasitəsilə belə keçə bilir və ona görə də biz çox vaxt həyat yoldaşın birində tapanda o birisinin yoxlanmasını istəyirik. Əsas 3 metod var, hansından o yoxlama olur. Yəni, bu tənəffüs testidir, endoskopiya zamanı götürümüz biopsiyadır və nəcisdə yoxluyuruq və beləliklə də tapılanda hər ikisi müalicə alınır və bununla da sağalınır. Sosial şəbəkələr üzərindən fəaliyyət göstərən onlayn mağazalara nə dərəcədə güvənmək olar? Bu cür mağazalara bank kartları məlumatlarını etibar edəkmi?
onlayn mağazaların mənfi və müsbət cəhətləri. Az sonra. Bugün sosial şəbəkələrdə bir çox alışveriş belədiyi saytları olur, bəzən Instagram səhifələri olur. Biz onlara daxil oluruq, baxırıq və hesab elə vaxtı ilə mən bir tanışım bir buxar ütüsü sifariş vermək üçün həmin o Instagram səhifələrindən birinə müraciət edir. Normalda qiyməti 60 manatdan başlayan ütünü, buna deyirlər ki, yox, sənə endirimdən 15 manata verəcək. Yetər ki, bu karta... Mənə sadəcə bəzən maraqlı olur ki, maya dəyəri əgər onun tam 60 manatdırsa, sən onu 15 manata hardan tapırsan? Buxarını belə əldə edir məsələn. Nəysə, adama kartını atıblar, bu da götürüb ona beh olaraq 10 manat atıb. Sonra həmin səhifədə bağlanıb, bunu blokada atıblar, ümumiyyətlə ortadan da itib və bəlli olub ki, bunlar saxtakar imiş. Bu saxtakarlar çoxdur. Bəzən də olur ki, bax, eyni, məsəl üçün, nəyədənsə xoşun gəldi hər hansı bir məhsuldan, burada deyirlər ki, sən onun qabaqcadan müəyyən məbləğini ödə bizə, 10-15 günə gələcək həmin məhsul. Ay 10-15 gündən sonra sən həmin adamı tapacaqsa ya tapmayacaqsan, artıq bu sual altındadır. Və ümumiyyətlə, bu yerli platformalarda, belə deyək, yerli onlayn alışverişlə məşğul olanlarda, doğrusu sosial şəbəkələrdə bu onlayn alışverişlə məşğul olanlar, onlara nə qədər biz inana bilərik, yəni nə qədər güvənə bilərik ki, həqiqətən mən pulumu, paramı verəcəm və onun əvəzində məhsulu alacam, həm də hələ keyfiyyətli olmasını bir tərəfə qoyuram bu məhsulun. Gəlin indi sujetdən izləyə görək, onlara inanmaq olarmı ümumiyyətlə? Evdən çıxmadan, heç yerə getmədən, mağaza axtarmadan istədiyimiz məhsul qapımıza qədər çatdırılır. Alışverişi bizim üçün əl çatan edənsə elektron ticarətdir. Üstünlükləri belədir ki, evdən çıxmadan istədiyin bir şey sifariş verə bilirsən. Bəzən xəstə olursan, gedə bilmirsən, evdə oturur onu sifariş verirsən. Bu çox yaxşı bir şeydir. İnstagramda zadda olur onlayn alışverişlər, səhifələrdən girib istədiyimiz hər şeyi tapa bilirik yanı. Çox yaxşıdır, həm də sərfəlidir. İnsanlar çox rahatlıqla alışveriş edə bilir. Onlayn alışverişdə kartla ödəniş eləmək olar və həmin qaydada da müxtəlif bonuslar əldə etmək olar. Məsələn, cashback və s. Elektron ticarət daha çox çeşidi sürətli çatdırılmanı özündə birləşdirir. Onlayn mağazalar müxtəlif sosial şəbəkələr üzərindən xidmət göstərir. Yəni, burada çatdırılma məntəqəsi olduğu üçün məhsullar sırf ambardan birbaşa bizim məntəqəyə gəlir və eləsi də var ki, deyir, yox, mən bunu canlı şəkildə görməliyəm və ondan sonra bunu alıb istifadə eləməliyəm. Onu gördüm, bunları biz bura dəvət edirik, gəlirlər bizdən məhsula baxırlar, onun tam keyfiyyəti barəsində anlayışları olur. Elə mütəxəssislər də tövsiyə edirlər ki, daimi müştərisi olduğunuz səhifələrdən onlayn alış-veriş edin. Çünki nə qədər üstün cəhəti olsa da, elektron ticarətin də öz təhlükələri var. Bəli, onlayn alış-verişin ən böyük çətin tərəfi ondan ibarətdir ki, burada böyük bir, belə deyim, biz buna fraud deyirik, yəni aldatma hallarını özbəz qalırlar insanlarımız. Saxta saytlar olur, insanların kart məlumatlarını oğurlayır və s. Artıq istehlakçılar da gün keçdiyicə artıq daha çox məlumata sahib olurlar. Daha çox məlumatlanırlar və onlar güvənilir saytı, güvənilir olmayan saytdan seçə bilirlər. Yəni, istehlakçıları biz təkrar internet alış-veriş edəndə alış-veriş elədiyi saytın güvənilir olub-olmadığına müddət şəkildə yoxlamasını tövsiyə edirik. Digər tərəfdənsə, bəzən internet resurslarına yerləşdirilən məhsulun rəngi, ölçüsü, keyfiyyəti real həyatdakından fərqli olur. Bu da alıcının onlayn ticarətə olan inamını zəiflədir. Keyfiyyətli xidmət və sürətli çatdırılma isə elektron ticarətdə sadəcə istehlakçının yox, həm də sahibkarın qazancıdır. Aysel Məmmədli, Çinarə Vaqif, Emin Tağıyev, Tili Səhər. Deli Səhəri izləyirsiniz, əziz tamaşaçılar. Bizi izləyən bütün tamaşaçılarımızı salamlayırıq və bugün 1 fevral tarixidir. Bugün məhz 2009-cu ildə Prezident İlham Əliyevin təşəbbüsü ilə ölkədə ilk idman televiziyası yaradıldı. İdman TV-dən söhbət gedir ki, bugün onların 14 yaşı tamam olur. Bütün həmkarlarımızı biz təbrik edirik ilə yer gəlmiş ki, bir qədər sonra da canlı şəkildə də onları təbrik etmək şansımız olacaq. İdman TV öz verilişləri ilə, öz sujetləri ilə, maraqlı xəbərləri ilə, həmçinin gənclərin idmana olan marağının artmasına da öz tövbəsini verir. Bundan başqa İdman TV-ni 14 il ərzində izləyərək müxtəlif komandaların orada beynəlxalq yarışlar olsun, həm futbol yarışlar olsun biz onları izləyərkən elə o kanalla birgə sevinmişik, bəzən həyəcanlanmışıq. 14 ildir bizə doğma olan kanal əməkdaşlarını təbrik edirik və elə bu saatda həmkarlarımız, qonaqlarımız olacaq, onlarla da çox maraqlı söhbətimiz var.
Yarandığı ilk gündən ölkənin idman siyasətini təbliğ etməkdi məqsədi. İllər keçib məqsəd yeni qalsa da, uğurları artıb Doğma Televiziyanın. Müxtəlif maraqlı idman proqramları ilə hər gün izləyicilərinin qarşısına çıxan İdman TV fəaliyyət yoluna daha bir halqa əlavə edir. Bugün yaranmasının 14-cü ilini tamamlayır. Vicdanla işləyərək bizim bütün yaradıcı kollektiv bu onlardan gözləntiləri qarşılığını verməyə layiq olmağa çalışıb. Bəli, iri miqyaslı yarışların yayımı bizim əsas prioritet məqsədlərimizdən biridir. Ona çox çalışırıq. Bu istiqamətdə də müəyyən işlər görmüşük və düşünürəm ki, lap yaxın zamanlarda bu cür xəbərlər olacaq. Biz artıq cüdo üzrə Grand Prix yarışları, Dünya Avropa çempionatlarının yayım hüququnu əldə eləmişik. Bundan başqa mini futbol üzrə Dünya çempionatı da bizim efirimizdə olacaq. Amma bundan başqa milli çempionatlara gəlincə, aparıcı milli çempionatlar bu istiqamətdə işlər gedir və yaxın zamanlarda hesab edirəm ki, uğurla sonuçlanacaq. Ümumilikdə müxtəlif növlər üzrə Dünya Avropa çempionatları, Olimpiya təsnifat turnirləri, yüksək kateqoriyalı beynəlxalq yarışlar İdman TV ilə yayımlanıb. Yay Olimpiya oyunları, ilk Avropa oyunları, İslam həmrəyliyi oyunları, futbol üzrə Dünya çempionatı, UEFA Çempionlar Liqası, Avropa Liqası kimi əhəmiyyətli tədbirlər də məhz İdman TV vasitəsilə evlərimizin qonağı olub, həm də hər kəsə tanış o səslə. İndiyə kimi nə qədər yarışlardan reportajlar vermişik, nə qədər proqramlar hazırlamışıq, bunların sayı hesabı artıq itib. Dünya çempionatları, Avropa çempionatları, Olimpiya oyunları, müxtəlif mötəbər beynəlxalq turnirlər. Bizim proqramlarımızda dünya idmanının əfsanələri qonaq olublar. Bax, bütün bunlar da, elə təkcə bizim öz idmançılarımızın qazandığı uğurlar, nə qədər sevə-sevə, ürəkdən təbliğ olunub. İnsanın inanmağa gəlmir. İdman TV artıq 14 il keçib. Bu illər ərzində əlbəttə biz həmişə deyirik ki, bizim işimizə tamaşaçılar, azarkeşlər, idman sevərlər qiymət verə bilər. Amma fikrimcə bu barədə biz nikbin ola bilərik. Mənə elə gəlir ki, tamaşaçıların, idman azarkeşlərinin, idman sevərlərinin idmana, idman proqramlarına, idman yarışlarına olan tələbatını ödəyə bilmişik. İdman televiziyasının hazırda xəbər simalarından birinin yanındayıq. Artıq bir qədər sonra tamaşaçılara idman xəbərlərini təqdim eləyəcək. Yanımda Həcər var. Həcər, salam. Səni də təbrik edirik bugünlə bağlı. Bax, idman televiziyasına çalışırsan illərdir. Nə fikirləri necə ifadə edə bilərsən bugünlə bağlı? Salam, xoş gördük. Təbii ki, bugün bizim üçün özəli xüsusi gündür. Özümüzü daha yaxşı hiss eləyirik. Çünki bugün İdman Televiziyasının yaranmasını bildiyimiz kimi 14 illiyə qeyd olunur. Və mən burada artıq 3-cü ildir ki, artıq xəbər aparıcısı kimi fəaliyyət göstərirəm. Və eyni zamanda öz verilişlərim də, öz layihələrim də olur. Həcər, yəqin ki, tamaşaçılara da maraqlılar. İllərdir ki, dediyin kimi xəbər aparırsan. Bax, artıq efir başladı deyəndə hər dəfə həyəcan olur, yoxsa artıq o hissi belə deyək, sənin üçün adiləşib? Əslində, hamı elə gəlir ki, illərlə çıxıramsa bu adilləşmə, amma mənim üçün heç vaxt adilləşmir, yəqin ki, heç vaxt adilləşməyəcək. Yenə deyirəm, işinə qarşı məsuliyyət, sevgi, diqqət varsa, bu heç vaxt sənin üçün adilləşə bilməz. Hazırda bütün Azərbaycana yayımlanan İdman TV 2015-ci ilin oktyabrın 12-sindən fasiləsizi, yəni 24 saatlıq iş rejiminə keçib. Bu da verilişlərin illik həcminin 6000 saatdan 9000 saata çatdırılması deməkdir. Bilurə Mikayılı, Elxan Novruzov, Teleseher. Əstəmaşaçıla Tili Səhəri izləyirsiniz və artıq söz verdiyimiz kimi hazırda İdman Telekanalının həmkarlarımız buradadılar. Onları salamlamaq istərdim. Tural Məmmədli, İdman Telekanalının əməkdaşı və Nigar Həsən Qulliyeva həmçinin İdman Telekanalında çalışır. Sizi təbrik edirik. Belə bayramınız mübarək, belə deyə bilərik artıq. Təşəkkürlər, sabahınız xeyir. Necə siz bizi ev sahibi kimi qəbul etdirsə, biz də düşünəm ki, burada özümüzü qonaq kimi hiss etməməliyik. Düzü Nigarın hələ ki ilk ad günüdür kanalda, yəni ona da uğurlar arzulayıram yeni əməkdaşlarımızdan da, amma düşünürəm ki... Amma Tural, sən özünü artıq 10 ili geridə qoyursan. Qocam 10 ili, özüm də hiss etmədən, nərmin, 10 ili geridə qoyuram. 2012-ci ildə bir müsabiqə elan olunmuşdu, həmin müsabiqədə qalib gələndən sonra həmin vaxtlar İdman kanalında müsabiqə yolu ilə şəhsçilər seçilirdim. 2013-cü ilin yanvarından fəaliyyət göstərim, həm şəhsçəm də aparıcı kimi.
Nigar xanım, sizin artık birinci ilinizdir ve bizde artık maraqlı olan məqam budur ki, oğlanlarla beraber artık kızlar da yeteri kadar idman sayesinden, futbol sayesinden bacarılıdır, bilirlidir ve bir ildir idman telekanalında çalışırsınız. Az təcrübələr elde eləmişsiniz, ümumiyyətlə necə hiss edirsiniz özünüz ve niye məhz idman televiziyasında? Sabahınız xeyirli olsun, mən də sizi ve tamaşaçılarımızı salamlayıram. Ben başta rehberli olmaq bütün həmkarlarımızı, izleyicilerimizi təbrik edirəm bu münasibətdən. Düşünürəm ki, bu yıl bizim için düşərli olacaq. Mən də doğrudan da universitetdə oxuyandan radioda işləyirdim, idmana marağım var idi. Ona görə də idman kanalını seçdim. 2 ay müddətinə sınaq üçün gəlmişdim bura. O müddət ərzində sınaq çəkilişləri oldu, seçildim və ondan sonra idman xəbəri aparmağa başladım. Çox maraqlıdır mənim için doğrudan da. Bəzən zaman-zaman Tural'dan da kömək istəyirsiniz, faydalanabilirsiniz, nəticədə qocamanlardan da. Tural'dan, digər əməkdaşlarımızdan kömək istəyirik, doğrudan bizə kömək lazım olur. Sağ olsunlar, kömək edirlər həmişə. Əslində yeni əməkdaşlar arada Tural müəllim və yaxud digər həmkarlara Fərid müəllim deyəndə yaxınlaşırıq ki, düzdür biz 10 il keçib artıq üzü qocalmağa gedirik, amma müəllim deməyin, yəni o qədər də hiss elətdirməyin bizə qocalığımıza. Tural, 10 ildə artıq İdman telekanalındasan və vurğuladınız ki, ümumiyyətlə bu il müəyyən yeniliklər baş verəcək. Yəni sən gələndə İdman telekanalına 2015-ci il Avropa oyunları yadımızdadır, daha sonra İslam oyunları, bir çox futbol şəhərləri var idi ki, hətta yadımdadır ki, gecələri belə arda-arda Tural və digər əməkdaşlar, həmkarları yəni gecələri burada belə keçirdirdilər o şərh otaqlarında. 2023-cü ildə İdman telekanalından nə gözləyək? Əslində çox gözəl vaxtları yada saldın, çünki bizim başladığımız belə deyək, ilk vaxtlarıydı və həmin vaxtlar kanalımız vasitəsilə müxtəlif beynəlxalq yarışlarda təcrübə imkanımız olub. Çünki məhz həm Azərbaycan televiziyası, həm də İdman telekanalı, o vaxtlar İdman Azərbaycan adlanan kanalımız Avropa oyunları, İslam həmrəyli oyunları, olimpiyadalar olsun, Dünya Avropa çempionatları, Çempionlar Ligası, Avroliga, daha sonra İspanya çempionatı, İtaliya, Almanya, İngiltərə. Bütün bu yayımlarda bir təcrübə qazanmaq imkanımız olub. Bəlkə də bizim heyətin belə peşəkar formada formalaşması deyək və cəmiyyət tərəfindən qəbul olunması. Bunu mən çox ürəklə deyirəm ki, İdman kanalının şəhərçi heyəti Azərbaycan cəmiyyəti tərəfindən yüksək səviyyədə qəbul olunub. Yəni biz bunu istər sosial şəbəkələrdəki sorğulardan da bilirik, insanlar arasındakı fikirlərdən də aydın başa düşürük. Bax, bu təcrübələrin çox böyük önəmi var. 2023-cü ildə əlbəttə ki, yeniliklər gözləyirik. Xüsusilə də ilin əvvəlində bu yeniliklər olur. Hər zaman bu proses baş verir. Mən düşünürəm ki, yaxın günlərdə İdman kanalını izləyən tamaşaçılar bir həsrət çəkirlər. Mən bilirəm nəyin həsrətidir. Bilsinlər ki, biz də o həsrəti çəkirik. Amma yaxın günlərdə onların sevinmə ehtimalı kifayət qədərdir. Hələ ki, burada heç nə deməyim, amma biraz üzüm gülürsə, yəqin ki, anlayırsan ki, hər şey yaxşı olmalıdır. Yaxşı olmalıdır hər şey belə. Nigar, bax, bir ildir burada çalışırsınız. Bu vaxt ərzində müxtəlif yarışlarda indi siz aparıcılıq eləmişsiniz. Və bu aparıcılıq eləyərkən müəyyən bir həyəcan olur, müəyyən bir çətinliklər olur. Və indi sizi izləyən digər xanımlar da var ki, ola bilər onlar da gələcəkdə aparıcı olmaq istəyirlər. Bəlkə də elə İdman televiziyasında çalışacaqlar. Buradan onlara demək istədiyiniz nəsə var mı? Hansı çətinliklərlə üzləşirsiniz? Bu işə gəlsinlərmi, yoxsa yoxmu? Necə? Məncə gəlsinlər. Bizdə əsas çətinlik vurğularda olur olanda. Çətin məsələ, məsul redaktorlardan sonra əməkdaşlarımızdan, Tural'dan məsəl üçün tez-tez soruşuruq, müraciət edirik onlara, kömək edirlər. Rəhbərliyin də münasibəti yəni çox yaxşıdır bizə, onlardan da kömək istəyirik. Yəni məncə, əsas vurğularla bağlı çətinlik? Əsas vurğularla, çətinlik çəkmirik, beynəlxalq qadlarla bağlı bəli çətinliklər olur. Onda internetə baxırıq, tapa bilməyəndə məsullarımızdan kömək istəyirik. Gəlmək istəyirlərsə gəlsinlər, məncə doğrudan. Əsas adı maraqları varsa gəlsinlər, mütləq çalışsınlar. Gözəl bir kollektiv var. Bəli. Gəlsinlər, bundan sonra Nigar onları öyrədəcək həmin vurğulara. Çünki özü artıq yavaş-yavaş öyrənir. Tural, burada bir məqamı da vurğulayaq ki, şərh deyəndə nədənsə ilk ağlımıza gələn futbol olur. Və bilirəm ki, siz də şərhçilər sırf futbolu şərh etməyi daha çox sevirsiniz. Amma nəzərə almalı ki, İdman telekanalında futbolla yanaşı digər idman növlərinin də sırf təbliği var və digər idman sevərlər də var. Yəni burada judo istəyir olsun, taekwondo, karate, şahmat və s. fərq etməz. Həmçinin də Formula 1 yarışları keçirilir.
Və yer gəlmişkən bu ildə keçiriləcək Formula 1 yarışlarını, yəni biz İdman Azərbaycan telekanalının canlı izləyə biləcəyik məncə. Və burada mənə maraqlıdır ki, bax artıq sizi bir 10 il fərq var arazda. Yəni gələn nəsil, yetişən nəsil, o maraq necədir? Yəni maraq yetərincədir mi? Yəni digər idman növlərini şərh etməyə. Sırf burada söhbət futboldan getmir. Suala əla başladın Nərmin, çünki həqiqətən də o şərh dedikdə, ümumiyyətlə şərhçi dedikdə hər kəsin ağlına futbol gəlir ki, futbolu şərh edə bilmirsənsə niyə özünə şərhçi deyirsən? Hər kəs bunu başa düşür. Amma sırf İdman TV-nin yayımladığı yarışlar müxtəlif kütlələrin daha çox maraq göstərdiyi yarışlardır. Əgər biz bir qədər əvvəl Avropa oyunlarında, Avropa oyunlarında biz yəni şərh edirdik, məsələn, güləşi şərh edirik, dərhal siqnal dəyişirdi, bir də baxırdıq ki, velosiped yarışıdır və sən bunu artıq məcbursan ki, məlumat tez əldə edəsən və həmin yarışda nələr baş verdiyini tamaşaçıya çatdırasan. İzləyəndə bəlkə də hər kəsə rahat gəlir, amma biz nələr çəkmişik, bunu 2015-ci ildə özümüz bilirik. Həqiqətən də çox maraqlı idi. Həmin bu bir ilk təcrübə idi. Çox, bəli, ilk təcrübə idi və həqiqətən də bütün idman növlərini, yəni biatlondan tutmuş digər idman növlərinə çox böyük təcrübə qazanmışdı. Formula 1 yarışlarına gəlincə dünyada ən çox izləyicisi olan yarışlardan biridir. Çox sevinirik ki, məhz ölkəmizdə bizim kanalımız vasitəsilə tamaşaçılara təqdim olunur. Mən sizi inandırım, Azərbaycanda Formula 1-in elə fanatları var ki, elə həvəskarları var ki, yəni təkərlərin bitmə müddətinə kimi bilirlər, təkərlərin adına kimi bilirlər balitlərdə. Çox fanatlar var. Bizim kanalda da Siyavuş Əliyev, Rəhim Əliyev və Fərid Ramazanovu qeyd edə bilərəm ki, Formula 1-i ən yüksək səviyyədə tamaşaçılara təqdim edir. Əlbəttə ki, gənclər gəldikdə elə Nigar da mənlə düşünürəm ki, razılaşır. Bütün yarışlara ümumi bir marağı həmin o biliklərlə, qazandıqları informasiyalarla elə özlərində də maraq yaratmalılar. Çünki idman kanalında işləyirsənsə, hardasa Formula 1-dən sual ünvanlananda, güləşdən, cüdodan hər bir ekstremal vəziyyət ola bilər. Yəni bu vəziyyətdən çıxmağa məcbursan. Burada şərhçilər arasında müəyyən ixtisaslaşma baş verir. Məsəl üçün, mən tutağım ancaq futbolu şərh edirəm, Rəvan ancaq cüdonu şərh edir, Tural isə voleybolu şərh edir. Əslində, ixtisaslaşma müəyyən mənada var. Yəni bizə, belə deyək, basketbolu daha yaxşı bilən şərhçilər var, Formula 1-də ixtisaslaşan şərhçilər var. Amma məsələn, mən Fəridin adını çəkdim, Siyavuş müəllimin adını çəkdim. Onlar hər kəs bilir ki, futbol da ən yüksək səviyyədə tamaşaçılara təqdim edirlər. İxtisaslaşmanın hardasa 20-30%-ni keçmişik, belə deyim. Bunun üçün bir müddət lazımdır. Yəni, kadr yetişdirmək o qədər də asan deyil. Azərbaycan televiziyasına hər zaman buna görə təşəkkür düşür ki, bizim şərhçi heyətinin formalaşmasında çox böyük rol olub. Çünki əksəriyyətimiz buradan başlamışıq. Müsabiqədə qalib gəlmişik, burada yetişmişik, burada öyrənmişik və həmin o ixtisaslaşmanı da düşünürəm ki, növbəti o faiz dərəcələrini gələcək illərdə keçəcək. İdman televiziyasını təbrik edirik, bütün əməkdaşlarını təbrik edirik, Doğma telekanalımızı və Nigar son olaraq istərdiyi ilə tamaşaçılarımıza öz sözünü deyəsiniz. Tamaşaçılara demək istəyirəm ki, İdman TV-ni izləsinlər və izlədikləri üçün təşəkkür edirəm onlara. Tural, sən bir böyük kimi sözünə sənə verək. Artıq böyük kimi müraciət edirsən. Bir səhərin ad günü olanda mən də Nərminə qocaman aparıcı kimi müraciət edəcəm. Düşünürəm ki, bunu əvəzini çıxaram. Mən gələndə ilk olaraq kanalın 4 yaşı tamam olmuşdu. Bu il artıq 14 illiydi. Yalnız uğurlar arzulayıram. Bura bizim evimizdir. Bəzən birinci evimiz olur, ikinci yox birinci evimiz. İzləyicilərimizi də təbrik edirəm. Çünki biz hər zaman bir olmuşuq və çox arzulayıram ki, yaxın vaxtlarda yenidən çox gözəl yarışlarla, maraqlı canlı şəhərlərlə hər kəsi sevindirək. Təbrik edirəm hər kəsi. Təşəkkür edirik. Qeyd edim ki, studiyamızın qonaqları İdman telekanalının əməkdaşları Tural Məmmədli və Nigar Həsənquliyeva idi. Biz elə söhbətimiz zamanı Formula 1 yarışlarından danışdıq ki, bilirik ki, aprelin 28-i və 30-unda Formula 1 yarışları Azərbaycan Qran Prisi keçiriləcək ilə yeri gəlmişkən İdman telekanalı vasitəsilə də onu canlı izləmək imkanınız, şansınız olacaq. Amma burada Formula 1-dən danışarkən, müxtəlif idman yarışlarından danışarkən həqiqətən də könüllülərdən danışmamaq mümkün deyil. Onların Formula 1 yarışında, digər beynəlxalq yarışlarda çox mühüm əhəmiyyəti var. Həmçinin də bu yarışların onların həyatında da böyük bir əhəmiyyəti var. Formula 1 yarışına isə bu il 1500-ə yaxın könüllü cəlb olunub və bu arada qeyd eləyək ki, məhz gənclər günündə də biz sabah elə bu növbəti, yəni sabahki verilişimizdə bu barədə də danışacağıq və elə Formula 1-in gənclərə, o cümlədən könüllülərə qatdığı müəyyən töhfələr var. Növbəti sujetimizdə bundan danışmışıq.
Formula 1 üzrə Azərbaycan Qran Prisinin təşkilatçılıq işlərinə ümumilikdə 1500 könüllünün cəlb olunması planlaşdırılır. Müraciət edənlərin sayı çox olduğundan seçim zamanı ən yaxşı namizədlərə üstünlük veriləcək. Müsahibə mərhələsindən uğurla keçənlər insan resursları, işçi qüvvəsi, media əməliyyatları, tamaşaçı xidmətləri, şəhər əməliyyatları, ofis əməliyyatları, havaliman əməliyyatları və digər istiqamətlərə yönləndirilir. Bakı Şəhər Halqası Akademiyası könüllülərin yarışlara yüksək səviyyədə hazırlanması ilə yanaşı hər il olduğu kimi onların peşəkar inkişafına da xüsusi diqqət göstərir. Bakı Şəhər Halqası olaraq könüllərin, gənclərin inkişafına böyük önəm veririk və bu istiqamətdə çox sayılı işlər görülür. Könüllərin arasında daimi sorğu keçirdirik və bu sorğuya əsasən onlar üçün maraqlı tədbirlər həyata keçirilir. Hal-hazırda biz könüllərin inkişaf proqramı üzərində çalışırıq və nəticə olaraq maraqlı müzakirələr, maraqlı görüşlər, dövlət nümayəndələri ilə böyük şirkət rəhbərləri ilə təşkil olunur. Könüllülər müxtəlif sahələri əhatə edən təlimlərdə iştirak edərək yeni biliklər qazana və fikir mübadiləsi apara biləcəklər. Gənclərdə komanda ruhunu artırmaq və kollektivlə işləmək bacarığını inkişaf etdirmək məqsədi ilə müxtəlif tədbirlərin təşkilində nəzərdə tutulub. Belə tədbirlər isə öz növbəsində sosiallıq yaradaraq onlara yeni dostlar tapmağa kömək edəcək. Formula 1 könüllüsü olmaq və bu könüllüyün verdiyi müxtəlif təcrübələr və bizim üçün özümüzün mənfi müsbət tərəflərimizi inkişaf etdirmək və buna bələd olmaq, yaxından komanda işi ilə tanış olmaq, müxtəlif xarici dövlətlərdən olan könüllərlə əlaqədə olmaq, bunların hər biri həyatımızın nəinki bu hissəsində, bundan sonraki hissələrində də qazandırdığı ən böyük təcrübələrdəndir. 4 ildən çoxdur aktiv könüllü fəaliyyəti göstərirəm və bu müddət ərzində çoxlu onlarla, yəni beynəlxalq və yerli tədbirlərdə aktiv könüllü qismində iştirak etmişəm. Bu müddət ərzində çoxlu sayda dostluqlar, unudulmaz xatirələrlə dolu günlər və əlaqələr qurmuşam. İlk dəfə yadımdadır qeydiyyatdan keçdiyim an dostum mənə məsləhət görmüşdü. Qeydiyyat falan başlama müddətini bildim, başlama vaxtını. Ondan sonra qeydiyyatdan keçdim və uğurla bütün mərhələdən keçdikdən sonra könüllü kimi fəaliyyətimə başladım. Könüllü kimi fəaliyyətimə başladım, mən çox məmnunam. İnanılmaz bir xatirələr, yeni dostluqlar qazandım, yeni təcrübələr qazandım. Könüllüyə namizədlər ən azı 16 yaşında olmalıdır. Onların ingilis dilini yaxşı səviyyədə bilmələri arzu ediləndir. Formula 1 Azərbaycan Qran Prisi isə bu il 28-30 aprel tarixlərində keçiriləcək. Gülnar İlqarqızı, Sədrəddin Mirzəyev, Teli Səhər. Teli Səhərin sosial eksperimenti bu dəfə də çox maraqlı olacaq. Mən bunu sadəcə xırdalanmaq istəyirdim. Yox, valla yoxdur. Özdə bunu 10 maaş deyil. İndi siz kimə versiniz, alıda bilərim. Görmə qabiliyyəti məhdud olan şəxs paytaxt sakinlərini sınadı. Bu sınaqdan kimlər uzaq çıxdı? Az sonra. Elə hazırda da biz bu barədə danışacaq. Sosial eksperimenti sizə təqdim edəcək əziz tamaşaçılar. Bu dəfə çox maraqlı. Hər dəfə müəyyən bir ssenarilər qurulur və bu dəfə də maraqlı bir ssenari var. Bir gənc yaxınlaşır, görmə məhdudiyyəti varmış kimi, təbii bizim aktyorumuzdur. Yaxınlaşır, deyir ki, mənə bu pulu xırdalayın, bu 10 manatı xırdalayın. Amma əslində əlindəki 20 manatdır. Yaxşı, bəs şəhər sakinləri ona necə reaksiya verir? Deyirlərmi ki, yox qardaş, bu əlindəki 20 manatdır, xırdalayırlarmı ümumiyyətlə? Necə yanaşırlar? Gəlin sosial eksperiment rubrikasından izləyək və görək. Ummadı xırdalaya bilərsiniz. Amma bu 20 manatdır. Gördüyünüz kimi bugün eksperiment rubrikasının növbəti çəkiliş gündə görmə məhdudiyyətli rolunu oynayacaq aktyorumuz insanlara yaxınlaşaraq 20 manat çıxardacaq və onlara 10 manatı xırdalaya bilərsiniz deyəcək. Gəlin bunu birlikdə izləyək.
Mən sizə işləy verə bilərəm. 3 dənə də qalan bir yolculuq saxlayın. Hə, olsun. 8 manat verə bilərəm. Hə, olsun. Buyurun. Amma onu yox, o 20 manatdır. Hə, bəs siz mənə pulu necə verəcəksiniz? Sizə hələ belə verərəm. Sizə gedirsiniz. Prosto zdaşını götürmüşsünüz ki, necə? Yoxdur da ayrı pulum. Sizə pul lazımsa mən 8 manat verə bilərəm. Mən bunu prosto sadəcə xırdalanmaq istəyirdim. Yox, valla yoxdur. Özdə bunu 10 manat deyil. İndi siz kimə versəz alıda bilərlər. Aha, başa düşdüm. Çox sağ olun, minnətdarım sizə. Yox, çox sağ olun. Xanım, mən sizdən çox üzr istəyirəm. Bu Azərbaycan televiziyası sosial eksperimenti idi. Kameralarımızın biri orada çəkir, biri də bu oradadır. Çox sağ olun, minnətdarım sizə. Sağ olun. Reaksiyalarınıza görə çox sağ olun. Çox sağ olun, dayıcan. Tamaşaçılar, sosial eksperimentimizi izlədik və artıq Teleseherdə bugünlü bizə ayrılan zaman yekunlaşır. Amma sabah yenidən saat 7-dən 10-a kimi qarşınızda olacaq və sabah yeri gəlmişkən 2 fevral gənclər günüdür. Xüsusi buraxılışımız olacaq, gənclər barədə danışacaq. Və qonaqlarımız olacaq, verilişlərimiz, rubrikamız olacaq. Bütün bunların hamısı sabah olacaq və bugün isə nəmin dediyimiz kimi bugünlük bu qədər, sabaha qədər deyirik. Özünüzə yaxşı baxın, əhval ruhiyyənizi yaxşı tutun. Fevral ayının ilk günüdür. Əsas bugün necə başladı, sizə ayda belə gələcək. Yeri gəlmişkən, əziz tamaşaçılar, saatin tamamında da STV xəbərin 10 buraxılışı olacaq ki, ölkəmizdə ölkə hüdudlarından kənarda nələr baş verir, bütün bunlardan xəbərdar ola bilərsiniz. Sabah görüşmək ümidi ilə sağ olun, salamat qalın, özünüzü qoruyun. Hələlik.